Ötəninin ən səsküylü verilişlərindən biri kimdir nömrə 1 bu ildə davam etməkdədir. Hamınızı 2015-də xoş gördük. Və ötən il olduğu kimi bu ildə bizim ekspertlərimiz bizimlə bərabər olacaq. Afaq Gəncəli, xoş gördük. Axşamınız xeyir olsun, xoş gördük hər birinizi. Yeni ilin ilk nömrə 1-də biz sizinlə görüşürük. Ümid edirəm ki, yəni 2014-dən fərqli olaraq 2015-ci ildə bizim bu müğənnilərimiz duelə çıxanda biri-biri ilə vaxt belə gülüb danışsınlar. Necə Ayselin səsi gəlir, bax gülür. Ayselin dürük, Gülayın səsini bürüyüb. O fərq etməz. Əsas odur ki, bax belə mehriban olsunlar, gülsünlər, danışsınlar. Və qalmaqallardan biraz uzaq olaq, can deyib can eşitsinlər. Yəni sakitçilik olsun. Özüm deyirəm, özüm inanmıram, amma deyirəm də tək elə olsunlar. Afaq olar qalmaqal demiş, sən verilişin bağlanları. Sən rahat olma, mən mövzu tapıb nəsə göstərəm. Axşamınız xeyir olsun, yaxşıyam. Yeni ildə ilk həftəsində gəlib burada oturan dostlarımızı görmək, səni görmək, Afaqı. Əslində, yeni ildən sonra biz görüşmüşük Cavidlə, amma Afaqı indi görürəm. İnşallah, bugünkü verilişdə maraqlı olar, çünki Mirkamil də bilirsiniz ki, ifa eləmək üçün ürəyə gedir, həmişə deyil, mahnıya söz verin. Amma bugün özüm danışacaq Mirkamil, oxuma, onsuz da bir dəbə oxumusam da. Zərafat edirəm, uğurlar hamıya, hər şey yaxşıdır. Deməli, ötən il sonuncu verilişdə Yaşar Cəlilov səs çoxluğu ilə bax bura, mərkəzə gəldi və bir daha olaraq Mirkamili duelə dəvət elədi. Bugün Yaşar Cəlilovdan Mirkamili yarışacaqlar. Artıq hamıya bəllidir və qeyd edim ki, onlara səslər artıq gəlib. 45% Yaşar Cəlilovdadır, 55% Mirkamillədir. Səs vermələr davam etməkdədir, verilişin sonuna qədər vaxtınız var. Bəs Yaşarı kim? Bu hava yox. Bax, bu yerə gətirdi. Gəlin onu izləyək. Kimdir nömrə 1-də? Növbəti həftənin seçimi gedir. Duelə kim çıxacaq? İndi Yaşar Yusubun fikrini alaq. Məncə, fərq eləmir. Hər həftə bir nəfər çıxacaq. Mənim üçün heç bir fərq yoxdur. Kim çıxır, çıxır. Bu həftə kimi yazırsan? Bu həftə yazım, kimi yazım? Məsələn, Aysiyan adını yazmamışam. Gəlin Aysiyan adını yazım bu dəfə. Kimi göndərir, Lami? Hamınızı salamlayıram. Kimi, kimi, kimi? Belə çox düşündü də. Yazlam. Şimdi görək Rəvan Qarayevin seçimi necə olacaq? Mən çox danışmayacağım, həmişə kimi. Niyə Yaşar? Məsələ, oturub elə orada yeyir, neçə aydır. Gülay gələr gəlməz artıq bu qutunu əlinə aldı. Hədəfi demək ki, var. Əslində qalsam, mən bu adları həmişə yazanda ona hədəf niyyəti ilə yazmamışam. Vallah, Ruslan, yazın da, Mirkamili yazın. Oy, mənə oçun priyatna bəla, şto napisala imə Mirkamil. İndi seçimini Mirkamil eləyəcək, görək onun hədəfi kimdir? Salam aleykum, xoş gördük. Seçim vaxtıdır. Üç olduk. Bəli. Keçən dəfə yazmışdım, bax, Cəlilov zapasdadır. İndi Cəlilov, qardaşım Yaşar Cəlilov. Əlin də düşərli də. Haa, düşür də, hərdən adamın əlindən çox şey düşür, ehtiyatlı olmaq lazımdır. Aysel Əlizadə yanımdadır, görək o nələr düşünür. Mən nə düşünürüm ki, elə həmşə keçirlər düşünür. Bu həftəm... Aysel'in seçimi dəyişmir, Elvin Abdullayev yenə də. Aha. Darıxdı da onun canlı ifaları üçün, çıxsın bir doğsun bizim üçün. Görək indi Yaşar Cəlilov kimi dueldə görmək istəyəcək? Mən həmişə olduğu kimi məhsəddəşib həmişə az yazıram da, yəni. Qruplaşma nə qərar verir, onu yazmaq? Bu gündə ASL-ə zəng eləmişdim ki, ASL sənə adını yazmış, sən də mənim adını yazarsan. Amma... Amma? Fikrimi dəyişmək istəyirəm, elə burada. Ona görə qalmışam belə. Səli oxşur. Oxşan bir səs eldə yazın. Növbəti seçimini böyük məmniyyətlə təbii ki, Nurlan Təhməzli edəcək. Növbəti...
qiymətli seçimim olsun bu səfər. Bunu da şey... üç-dörd gün bundan qabaq ad günü olmuşdu, ad günü də təbrik edirəm. Böyük oğlu olasan, qardaş. Aya salam, hal-hazırda səs sürmə gedir. Sən bugün bizimlə olmadığın üçün səsini telefonla alırıq. Kimi göndərir duelə, Ayaz? Aysel Əlizadə. Aysel Əlizadə. Ayazın seçimi Aysel Əlizadə. Görə İlahə İbadova kimi duelə görmək istəyir? Kimin səsini işləyir? Ay Allah, qocuğum kimlər qalıb duelə bir fikirləşim. Vallahi heç nə xəbərim yoxdur. Orxan salam, hal-hazırda sən bugün yoxsan, səs vermə keçirilir. Bizə maraqlı, kimi bu həftə dueldə görmək istəyirsən? Nurlan, Təhməzli Nurlan. Orxan da seçimini elədi, Nurlan Təhməzlini görmək istəyir dueldə. Dueldə bir dəfə qalib olan Elvin Abdullayev görə bu dəfə dueldə kimi görmək istəyir? Valla, ifa etməyənləri yollayaq da, yollayaq da, daha doğrusu duelə dəvət eləyək. Elvinin seçimi Nurlan Təhməzlidir. Təhməzi. Yaxşı ifaçıdır. Yağışta yağır hele, bu sensiz küçelere dözürem bile bile, sensiz açan sehere yarpaklar pıçıldayır. Yüreğim sızıldayır bu gecenin sesine. Darıktım, darıktım yine sensiz bu akşam. Sensiz kalmışam, darıktım, darıktım yine sensiz bu akşam. Bu senli dünyada sensiz kalmışam.
sevirem dedim sana, şahit oldu gecemiz. Dünyanın kucağında gece layla çalardı, sevginin ocağında da çox sevilən bir mahnı, rəhmətli, bəli, rəhmətli Rüfət Mehdiyevin repertuarından olan bir mahnı idi və Yaşar qeyd eləmək lazımdır, çox gözəl görsənsən bu gün. Çox sağ ol. Yəni ansambldə səhnəyə yaraşan, hər şey saçından tutmuş ayaqqabına qədər, hər şey yerində. İndi ən azından düzgün səhnəyə çıxmısan və doğrudan da Rüfət Mehdiyevin repertuarına müraciət eləmisənsə, bu artıq zövqdən xəbər verir və zövq artıq özünü göstərir. Afərin. Çox sağ olun. Deməli, bizim iştirakçılara dəstək olmaq üçün 1 səs üçün 84.01-ə, 10 səs üçün 88.10-a, 35 səs üçün 86.50-ə SMS ata bilərsiniz. Yaşar Cəlilova dəstək olmaq üçün 14 yazırsınız. Mir Kamil Kamilova dəstək olmaq üçün isə 15. Yaxın da nömrələrimizdə, onu da qeyd edim. İndiki faizlərə gəlincə isə görək faizlər nə yerdədir. 53 faizlə Yaşar Cəlilov hal-hazırda irəlidədir, 47 faiz isə Mir Kamil Kamilovdadır və növbəti ifa Mir Kamildən gələcək. Mir Kamil, necəsən? Şükürlər olsun, axşamınız xeyirli olsun. Sizləri salamlayıram, bizi izləyən bütün tamaşaçıları səmim qəlbdən salamlayıram. Yaşarı təbrik eləyirəm, Yaşar, uğurlarım bol olsun. Hər zamanda belə gözəl şəkildə gözəl ifalar nümayiş elətdirəsən. Və təbii ki, iştirakçılarımız da gözəl sənətkarların hamısı, musiqiçilərimizin hər biri. Burada əyləşən musiqiçilərin hər biri salamdır. Belə, maraqlıdır belə. Nə oxuyacaqsan bizim üçün? Deməli, biz 3 dəfə repertuar dəyişmişik. Bu da indi musiqi aləmində olan bir şeylərdir. Yəni, musiqiçilərlə biraz, musiqiçi dostumuzdan biraz problem olduğuna görə. O dedi ki, qardaş, and içmişəm, mən sənə nefirə çıxmayacam. Dedim, problem yox. Qardaşlarım hər zaman mənəndir. Belə. İçib, prosto. O səni efirə yalnız çıxmaz. Toya çağırsın, amma gəlib səni müşahidə edəyək. Yo, başqa bir söhbətlər var elə. Ha, bu şu ağır söhbətlərdir. Mən qarşıq. İzah eləmək olmaz. Thank you.
dilime kurdu. Keşti hayalımdan öz gözel yurdu. Dumanlar içinde duman göründü, duman göründü. Keşti hayalımdan öz gözel yurdu. Dumanlar içinde duman göründü. Ben
gedişimiz devam etməkdədir bizim. Qeyd edim ki, hal-hazırdan duellə bizdə Yaşar Cəlilov və Mirkamil Kamilov da dəstək olmaq üçün 1 səs üçün 84-01, 10 səs üçün 88-10, 35 səs üçün isə 86-50-yə SMS yollaya bilərsiniz. 41% hal-hazırda Yaşar Cəlilovdadır, 59% isə Mirkamil Kamilovdadır. Mirkamilə dəstək olmaq üçün qeyd edim ki, 15 yazmaq lazımdır, Yaşara dəstək olmaq üçün isə 14. Dəstəkdən söz düşmüşkən telefon xəttində hal-hazırda bizim görkəmli şairimiz Baba Vəziroğludur. Baba müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Necəsiniz? Sağ olun, sağ olun, siz var olun. Gec də olsa bayramınızı təbrik edirik sizin. Çox sağ olun, mən də bütün sizin studiyada olan bütün gənc istedadlarımızı təbrik edirəm, sizi təbrik edirəm. Təşəkkür edirik. Hamınıza arzulayıram. Təbii ki, çox istedadlı insanlar yığımız sonra. Hamını şəxsən tanıyıram, hamının istedadına bələdəm və inanıram ki, onlar çox yaxşı çıxış edəcəklər. Mən ümumiyyətlə sənət insanların nömrələmək həvəsində olmayan bir insanlardan biriyəm. Hər gün sahəsində, öz yerində həmişə nömrə birdir. Amma bu da bir yarışmadır. Bu da bir yarışmadır. Mən də bunu təbii qəbul edirəm. İnşallah mənə elə gəlir ki, tamaşaçılar daha çox, kimin nömrə bir olması yox, gözəl bir şov, gözəl bir konsert maraqlandırır, gözəl ifalar maraqlandırır və biz nəinki bugün, bugünə qədər olan bütün sizin verilişlərinizdə bunu şahid olmuşuz ki, doğrudan da bu istedadlı insanlar çalışırlar ki, öz tamaşaçılarını yeni ifalarla, gözəl ifalarla necə deyərlər, sevindirsinlər. Bu gün də belə gözəl bir yarışdır. Hər ikisində çox böyük hörmətim var, təbii ki. İndi münsifləri göstərdilər, münsiflər də daxil olmaqla, Tolik başda olmaqla, hamısına böyük hörmətim var. Gözəl insanlar toplaşıblar. Bir-bir göstərdirsiniz, bilmirəm. Hər əsə haqqında istəyirəm ki, çoxlu danışam, amma təbii ki, vaxtına imkan vermir. Mən uğurlar arzulayıram. Var olun. Mən xüsusilə Yaşarı qeyd eləmək istəyirəm, çünki Yaşarla bizim həm də iş birliyimiz var. Biz bu yaxınlarda hörmətli bəstəkarımız Kəmal müəllimlə ona gözəl bir mahnı etibar elədik, Ulduzlu Gecə mahnısını etibar elədik, klipi də çəkildi. Çox gözəl, qısa müddət ərzində uğur qazandı o mahnı, sevildi. Və güman edirəm ki, inşallah Yaşarla bu ilk işimiz deyil, hələ çox işlərimiz olacaq, o cümlədən də sizin verilişinizdə iştirak edən, yarışmada iştirak edən bir sıra insanlarla hamıya uğur arzulayıram. Hamıya uğur arzulayıram. Xüsusilə də təbii ki, Yaşarı dəstəkləyirəm. Yaşarı dəstəkləyirəm. Mən istəyirəm ki, məni sevənlər necə deyərlər, Baba Vəziroğlu sənətinə hörmət bəsləyən insanlar o Yaşara dəstək olsunlar. Ümumiyyətlə, bütün cavanlarımıza dəstək olsunlar. Amma bir daha vurgulayıram ki, bu bir yarışmadır və ona görə xüsusi olaraq Yaşar qeyd edirəm. Bir daha hamıya uğurlar, can sağlığı, yeni ildə yeni uğurlar arzulayıram. Təşəkkür edirik, təşəkkür edirik, minnətdarıq. Bir sözü mən istəyirəm ki, bizim bu yarışma başlayan müddətdə bəzi jurnalistlər mənim AFAQ haqqında bəzi məlumatlar toplayırdı və bir verilişdə mən biraz agresiv danışmışdım iştirakçıların biri ilə. Baba müəllimə zəng vurmuşdular, demişdilər ki, sizcə Tolikin orada haqqı var müğənnilərə nə səçsin. Doğrudan da mən fəxr edirəm ki, baba müəllim dedi ki, bəli, Tolik öz işini biləndir və çox sağ olun baba müəllim, buradan deyirəm bunu. Çünki sizin kimi xalq tərəfindən sevilən şairlər, yəni ki, bugünkü gün nəbzini tutmaq və siz bilirsiniz ki, axır illərdir çox hörmət elədiyimiz Kəmal müəllimin mahnılarının 90%-nin söz yazarı baba müəllimdir. Yaşar da doğrudan axırıncı dəfə 1-2 ay bundan qabaq olub. Bir dəfə oxumusan, baba müəllimdən. Yoxsa bundan qabaq olub, İfan. Yəni, uğur gətirsin inşallah sənə. Baba müəllim, çox sağ olun ki, dəyərli vaxtınızı ayırıb bizim bu verilişə baxırsınız. Bizim üçün bu doğrudan da çox böyük şərəfdir. Doğrudan da hər dəfə, bax, belə böyük bir sənətkarların zəng vurub iştirakçılara dəstək olması bizim üçün doğrudan da sevindirici bir haldır və Yaşarın bu sonuncu mahnısı artıq ilk uğurlarını gətirməyə başlayıb ki, Heydər Əliyev adına sarayda, yəni Azərbaycan ən belə böyük səhnələrindən birində, ən önəmli səhnələrin birində Yaşar artıq o mahnısını ifa edib və bugün bəlkə burada da ifa eləyəsən. Təşəkkür edirəm, baba müəllimə. Çox sağ olun ki, dəstək oldunuz mənə. Bu mənim üçün böyük bir fəxirdir. Və əslində bizdə başqa bir mahnı
ifa olunmalıydı. Mən istərdim ki, o mahnını ifa edeyim, amma minusu alınarsa, yəni alınırsa... Alınır. Alınırsa minusu, minusdan ifa edəyərəm. Çünki ansamblan biraz o hazırlığı deyil, yəni. O alətlər burada yoxdur, əlbəttə ki, ona görə... Amma canlı olacaq. Əlbəttə ki, əlbəttə canlı olacaq. Gitsin gece, gelsin sen. Bakıp özüm kimi tenha, uzak uzak ulduzlara. Bilmirem niye neden, gözlerim yol çeker. Menden senden haber yok, yatır şehir. Yatır gündüz coşub daşan yorğun Xəzər. Səni necə gözləyirəm, mən hər gecə gözləyirəm. Hər ulduzlu gecə, axır ki səndən bir xəbər. Bilsən necə, darıxmışam bilsən necə bu gecə. Yəqin dəli olacağam birdən gəlsən bu gecə. Mən ki sənsiz yaşamadım, həyat bizi ayrı saldı. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bilsən necə, darıxmışam bilsən necə bu gecə. Yəqin dəli olacağam birdən gəlsən bu gecə. Mən ki sənsiz yaşamadım, həyat bizi ayrı saldı. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bilsən necə, darıxmışam. Bravo! Bravo, doğrudan da çox gözəl bir mahnı idi və klipi də biraz izlədik biz arxada monitorlardan gedirdik. Təbrik edirik səni. Uğurların bol olsun. Təşəkkür edirəm. Və bu gözəl mahnıya görə təbii ki, yaradıcılarına, həm Kamal müəllimə, həm Baba müəllimə təşəkkürümüzü bildiririk. Və faizlər artıq hazırdır. Hal-hazırda faizləri də qeyd etmək istəyirəm.
33% Yaşar Cəlilov və 67% Mirkamil Kamilovdadır. Bu dəqiqə olan faizlər budur və qeyd edeyim ki, bu dəqiqə siz yox, sabah artıq Sağoğlu Mebelin salonlarına geçsəz, onda şok endirimlərlə tanış olacaqsınız. Doğrudan da həqiqi endirimlərdir. Yəni neçə faizdir deməyəcəm. Çünki adətən deyil 50% və yaxud da ki 60%, 70% gedib Sağoğlu Mebelin mağazalarına gedib, istər Bakıdakı Babək Prospekti 36 A ünvanında və ya digər yerlərdə olan mağazalara geçsəz və yaxud da ki rayonlarda yerləşən mağazalara geçsəz, siz oradakı endirimlərlə doğrudan da tanış olacaqsınız. Yəni bu əvvəl 10 manat idisə, siz onu oradan gedib 1 manata və ya 2 manata alacaqsınızsa, heç də təəccüblənməyin. Çünki Sağoğlu Mebel bax belə bir endirim kampaniyasına start verib. Və beləliklə növbəti süjetimizə mi keçirik, İFA-ya mı keçirik? Süjetə oldum. Hal-hazırda ilk süjetimiz var. Həmin süjeti izləyə ardınca verilişimiz davam edəcək. Hər ikisinə uğurlar arz edirəm. Əvvəla həm Yaşara, həm Mirkamilə. Dostlarımızdır. Hər ikisi gözəl ifaları var. Yaşar ilk dəfə olacaq. Nömrə 1-də çıxacaq, səhnə alacaq və oxuyacaq canlı ifalar. Tamaşaçı bəlkə Mirkamili görüb deyə, bəlkə SMS filan biraz çox olar. Həm Yaşar Cəlilova uğurlar, həm də Mirkamilə. Birində özündən razı Yaşar Cəlilov, o birisində də mənim dostum Mirkamil. Məncə Yaşar bicli işlətdi. Yaşar artıq orada bir dəfə olan müğənnini dəvət elədi ki, çünki bilirsiniz, cəmaat bir dəfə səs verirsə, ikinci dəfə istər-istəməz SMS səngiyir. Özündən razı yaşardım, doğru. Mənim də alınca, ancaq o kişinin işi mənəmdə. Bax, indi gəlmirsən dueldə, mən udub çıxmışam, indi bax oranın abavasına gör necədir. Yaşar da bizim müsahibəsində demişdi ki, gəlir müsahibə verir, çıxan kimi zəng eləyir Rəvan mənə ki, bax bunu dedim mən sənin haqqında, bax bunu dedim. Ehtiyat eləyirsən yəni. Yox, elə deyil. Yaşar Cəlilov sadəcə olaraq... Nə oldu Yaşar Cəlilov mənə zəng edib öyrənə bilər ki, mənim adımı atmışsan yoxsa yox. Onu o örgənir heç mən onu demirəm cəmaata. Kişinin arasında söz olur. Yaşar Cəlilov mənə dəfələrlə zəng edib ki, mənim adımı atacaqsansa bilim, mən də sənə atım. O birislərə zəng edib, bu birislərə zəng edib. Onu efirlə deməyin yeri yoxdur. İki kişinin arasında olan söhbətdir. Cəlilova hörmət mənasında danışım ki, səndən demişəm, yəni filan sözləri demişəm də, ürəyimdən keçib demişəm. Amma mən durub onu deməmişəm ki, sən dur efir vasitəsilə dinləyən ki, Rəvan mənə zəng gəlir, bunları deyil. Bundan sonra heç kimə heç nə demərəm, şəxsi fikirlərimi nə istəyirəm, onu da danışıram. Hamısını elə nə oldu, mən nə edim ki? O çıxıb efir vasitəsilə deyir ki, Rəvan mənə zəng gəlir, belə sözlə deyir. Məncə maraqlı duel olacaq. Hər ikisi də xətrini çox istədim insanlardır. Mirkamil, Yaşar, Cəlilov. Hansı ki işlidir? Mən düşünürəm, Mirkamil səs baxımından yəni güclüdür Yaşar Cəlilovdan. Mirkamil təzə dueldən qayıtmışdı. İkinci kərə onun duelə qayıtmalı biraz üzüldüm açığı. Çünki bilirsiniz ki, böyük bir zəhmət tələb edir. Bu normal, yəni sadə bir duel deyil. Yəni zəhmət tələb olması dueldir. Ona görə Mirkamil bayağı biraz əziyyət çəkəcək. Yaşar inciməz mənim sözümdən. Çünki onu özü də etiraf elədi ki, Mirkamil mənim üçün böyük bir ifaçıdır. Mən deyərdim ki, Mirkamil daha üstündür. Çünki Mirkamil məktəb görüb, Mirkamil neçə illərdir sənətdədir və ən azı Respublikan Xalq Arası Mələk xanım Əyubova kimi sənətkarın ailəsində böyüyüb. Ona görə Mirkamili daha üstün sayıram. İzlədiyi bir süjeti və süjetdə Rəvan Yaşar haqqında fikirlərini bildi, amma Rəvan hal-hazırda burada yoxdur. Yaşar niyə yoxdur, bilmirsən? Valla bilmirəm niyə yoxdur burada, amma olsa yaxşı olardı. Bir üzümə gön baxa biləcəkdi yoxsa yox. Rəvanın işi çıxdığı üçün, yəni bizə belə qeyd elədi ki, işi çıxdığı üçün getməli oldu. Dünya şöhrətli Rəvan. Amma verilişin sonuna qayıdacaq və bu sualı verəcək bizə. Onun doğrudan da işi çıxıb, yaxşı ki, onun işi çıxıb indi süjetdən sonra. Razı deyirəm, cavab etdiyim. Elvin hindi müsahibə verəndə dedi ki, Yaşar Cəlilov boynunu aldı ki, Mirkamildən yəni ki, udussam bir problem yoxdur, amma mənim fikrimcə Mirkamil Elvindən də yaxşı oxuyur. Çünki əgər Elvin özünü Yaşar Cəlilovdan üstün müğənni bilirsə, məncə amma Mirkamil Elvindən də üstündə oxumaq tərzində və onun yox, indi biz hər bir müğənninin öz janrından və onun nə qədər bacarığından, mən demirəm ki, sənə Orxanla demirəm ki, Orxan səndən güclü oxuyur, məsəl üçün. Amma heç kimi lazım deyil. Baxın, görüş bir kamera qabağında, Ruslanın yanında ürəkləri açılır. Sonra 9 milyon insan baxandan sonra verilişdə sonra zəng vurub deyəcək ki, Yaşar, mən belə demək istəmirdim. Ona görə də Gülay xanım, bugün ərbizin ad günüdür yoldaşınızın da, çox ürəyimiz açılıb, gülürsünüz, heç veriliş sizə maraqlı deyil. İnşallah gələn ətə siz də çıxarsınız bura,
başkaları danışar. Kamili təbrik edirik. Günlər təbrik eləyəm. Elə gəl ki, bugün həm Kamilin ad günüdür, həm Emil Bədəlovun ad günüdür. Həm bizim Aysel'in, bizim dostumuz Ləman Tahirovun ad günüdür. Mənim rəfiqəm Ləman ad günüdür. Bugün maşallah, təbriklərimiz çoxdur. Yaşarın qardaşı Anarın, Kemançı Şalan ansamblında Anarın da ad günüdür. Və 35 dəqiqədən sonra daha bir ad gününü qeyd eləyəcək. Mən də New York'da idim, o gün bir dənə Niger vardı, ad gününü təbrik edirəm. Daha sonra mənim qulağıma deyirlər ki, Anarın da ad günüdür. Bizim operatorumuz Anarın da ad günüdür. Onu da təbrik eləyirik. Ad günü bizimlə bərabər çəkir. Bizim operatorlar var ki, onları görmürlər. Ekran arxasındadırlar, amma oradan da əziyyətlər böyüdür. Təbrik eləyirik, böyük olan olsun. Buyur yaşa. İstəyirəm dostluq borcumdur. Mən Emili şəxsən buradan təbrik eləyim, Bədəlov. Uzun ömür can sağlığı arz edirəm ona. Mənim əzizim dostum, çox yaxın dostumdur. 14 illik dostumdur. Və mən bir 10 saniyə onu ifa edə bilərəm. İcazə verərsiniz mənə? 10 saniyə. Buyur, buyur. 10 saniyə. 10 saniyə. 10 saniyə. Gəl gəzək bu şəhəri, ayın ışığı xoşuma gəlir, xoşuma gəlir bu bəndi gecələri, bu ayın gecələri, gecələri. Gəl gəzək bu şəhəri, ayın ışığı gözümə düşür, xoşuma gəlir bu ayın gecələri. Ay Emil, təbrik edirəm, mən ona söz vermişim. Yaşar, Emil hal-hazırda 100% Bakı gecələrindədir haradasa. Mən ona həmişə... YouTube-dan kəsib qoyarsam, yollayarsam onu. Mən əslində onun çərpələmasında baş gözlə oxuyuram, ben de onu oxuya bilmədim onun üçün. Problem yoxdur, bir daha təbrik edirik bizi Emilidə və qeyd edirik ki, İnstagramda da bizə çoxlu yazırlar. Bəq, Mirkamil, sənə Qazaxıstandan dəstək olmaq istəyiblər, amma ilk öncə yazıblar ki, Mir Yusifə dəstək. Mir Yusif də bizim gözəl sənətçimizin buradan salamlayırıq. Mirkamilə çoxlu dəstəklər gəlir İnstagram səhifə, həm mənim İnstagram səhifəmdə. Sonlar ki, Kamilə dinən mənə biraz ondan danışı oxusun. Mən bir dəmək bir suarı var. Yox, biraz yox, Nə minusu var, nə plusu var. Axır vaxtlar o mahnıya çox gözəl ürək verirsən. Və mən sənə açıq biləcəyəm. Çox az müğənniləri, mahnıları var ki, tək olanda onlara qulaq asıb, duyğulanıb, hətta ağlaya biləyim. O mahnı, məsəl üçün, bunu səndən qabaq Kərim də oxumuşdu. Amma Kərim də dostumuzdur, salamlayırıq burada. Amma mən sənin ifanda, sən orada deyirsən ki, yaman sıxır həyat məni. Bax, o yeri mənə o qədər təsir edir ki, mən o yerində özümü tapıram. Düzdə, həyat şükür Allah ki, mənə sıxmır. Sadəcə olaraq bir işarə lazımdır ki, ağlayasın. Yox, işarə lazım deyil. Mən Knopka deyil ki, bəzi müğənnilər kimi efirdə ağlayayım yalanla. Amma doğrudan çox ürək qoymuşsan o mahnıya. Və mənə elə gəlir ki, o bugün ifa eləsin onu. Bəlkə səni sevənlərimə xoş olaraq. Mikrofon, Mirkamilə mikrofonunu açıq zəhmət olmasa. Qarımızdan sonra ifa eləyək, yoxsa indirsin. Eləyərik. Birazdan, Miri, reklamlara bağlanacaq hal-hazırda. Reklamlardan sonra mən faizləri elan edeyim, daha sonra isə reklamlara bağlanırıq. Mirkamilə dəstək olmaq üçün 15, Yaşara dəstək olmaq üçün 14 yazmaq lazımdır. Hal-hazırda isə faizlər nə yerdədir? 61% Mirkamil öndədir, 49% isə Yaşar Cəlilovdadır. Reklamlardan sonra nələr dəyişəcək, nələr dəyişməyəcək bunu biləcək, amma bir səs üçün bir daha qeyd edeyim ki, 84-0-1-ə, 10 səs üçün 88-10-a, 35 səs üçün isə 86-50-yə siz 14 yazsanız Yaşara dəstək olacaqsınız, 15 yazsanız isə Mirkamilə. Hal-hazırda isə bağlanırıq biz reklamlara, reklamların ardınca isə davam edəcəyik. Yaraladı bir bir məni
göz yarası yaman olur. Böyle bir bilmeli söz yarası ağır olur. Böyle bir bilmeli ne için könül ağlarsan göz yaşların çağlar. Teşekkür ederiz. Ama ben istedim ki, Mirkamil, sen bir sual verin. Bayağıdan bak, sen müşahede edirəm. Heç keyfin yoxdur sənin. Heç xəbərin yoxdur sənin. O musiqinin,
musiqi için gelmemeyə sən bu qədər kövrək? Yo, yo, kövrək mahnıda elə bir musiqilər var ki, dərdli, duyğulu, orada hisslər olan musiqidə gülə-gülə oxumaq olmaz. Mən başa düşürəm. Mən dərdə girməlisən, dərdi yaşamalısan. Anlayıram mən səni. Sən hətta elə müqənnisən ki, sən elə mahnılar ifa etdiyin zaman, yəni kədərli mahnılar ifa etdiyin zaman, aha, sən üzündəki o mimikalarla mı deyim və yaxud hərəkətlərlə mi deyim, onu elə çatdırırsan biz tamaşaçılara. Sən artıq tamaşaçılarımı ona öyrəşdirmisən. Hipnoz edirsən. Və belə sakit, kədərli. Bilirsən, o göz qaş ki səndə oynamadı, o sənin o hərəkətlərini ki səhnədə görmədi, mən elə bilirəm, qarşımda Mirkamil oxumur. Qəmli bir gündür. Yo, sonda sənin keyfin yoxdur, boynu var. Sonda bilinəcək qəmli gündür. Yo, ha, yenə qəmlidir. Yenə sürpriz var. Amma getmə. Qadan alıb getmə, belə eləyəcəm, yıxacaq mən, bunu getmə. Biz sənə dəstək ola bilərik. Amandır getmə, amandır getmə, amandır getmə. Tolika, Tolika olsun burada içeri gidelim. Özüm için okudum ki getme, amandır getme. Bir yola salacağım, ahırda da verişten sonra fukaranda layık, apakla çıp gideceği. Çok sağ olun ki böyle sözler söylediniz benim hakkımda. Ben hiç kimim, her zaman bunu söylüyorum. Yani bu benim əqidemde, düşüncemde belədir. Yani ben böyle dərk edirəm. İfalar da ki, Allah tərəfindən. Ama ifa deyəndə siz fikir verirsiniz. İndi ben buradakilər heç kimin, hələ burada çox insanlar olmayabilir duelde. İndi Mirkamil seçdiyi mahnılardır. Bizim çoxumuzun bu gəlin deyək ki çoxunuz bilmirsiniz o mahnıları. Bəlkə hamınız bilirsiniz amma elə mahnı. Sən hər şeyi bilirsən. Sən Nostradamussan. Sən show biznesin haçan dağılacağı gündə. Mən bilirəm ki sən bilirsən. Mən musiqiçilərdən demirəm. Zalda oturan tamaşaçılardan, hətta efir qarşı onları böyük böyük bizim sənətkarlarımızdan eşidiblər. Çalışır çünki mən bilirəm ki bizi buradan Mələk xanım xan da izləyir. Onu salamlayırıq burada. Salamlayırıq. Bayaq Elvin düzdür ki əslində Bu bir nəsildən gələn bir istedaddır, bu fitri istedaddır. Allah Teala insana hər bir şeyini, deyir o insanları 50 dənə yola yolatır. Əgər Allah sənə bu səsi verirsə, bu səsi qoru və müğənni ol da. Bir yandan müğənni də olur, bir yandan gedir nəm tamada da olur, bir yandan gedir povrlıq deyir. Olmaz da hərəsindən bir dənə. Ona görə də Mirkamil. Çox-çox üzr istəyirəm. Bir balaca, buradan bizim dəyərli sənətkarımız Azər Zeynalov da bizi izləyir. Mən hər zaman o insanı özümə sənətkarı, müəllim kimi də görürəm. Və bu günləri bizim 3 repertuar dəyişmişdi. İkinci repertuarımızda Azər müəllimin repertuarından 2 gözəl musiqilər var idi. Onları ifa eləyəcəyik, inşallah başqa bir verilişlərdə Allahın izni ilə təqdim eləyəcəyik. Çünki Azər müəllim də böyük kömək oldu bizə. Təşəkkür eləm efir vasitəsilə. Biz də təşəkkür edirik və salamlayırıq. Teymur Əmrah isə telefon xəttindədir. Əməkdar artist Teymur Əmrah, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, hamınızı salamlayıram, xoş gördük. Necəsiz? Bütün tamaşaçıları salamlayıram, çox sağ olun, var olun. Musiqçiləri salamlayıram, iştirakçıları, müsif heyətini salamlayıram. Ekspert. Və hər həftə sevə-sevə bu verilişi izləyirəm. Çünki ilk dəfə bu veriliş efirə gedəndə mən elə Tarix bəylə danışdım ki, uğurlar arzulayıram, hər bir şey həqiqətən siz ürəkdən deyirəm ki, çox gözəldir. O qədər bu efirlərdə məişət problemlərə baxırıq, şükür ki, belə musiqili bir proqram açıldı və gedir efirə. Mən bir nəyə görə zəng elədim, orada əyləşən uşaqlar hamısı istedadlıdır. Amma mən deyim ki, əksəriyyəti, onlardan əksəriyyəti tarixdə qalacaq. Çünki baxın, Mirkamil ali təhsillidir. Elvin Ali təhsildir. Yəni, ad çəkdirsən, başa düşəcəksiniz kimlər demək istəyirəm, çəkməyəcəm. Amma yəni deməyim oldu, həqiqətən burada, bilirsiniz nətərdir, estrada klasik musiqidən törəmə bir musiqidir. Onun da içərisində şanson deyilən bir ifa məktəbi var. Hamı elə bilir ki, o çox hasan bir musiqidir, hasan bir ifadır, o başqa bir traktovqadır. Onun özü səsli olan ifaçılardan daha çətindir. Niyə? Çünki şanson ifaçısı səsdən çox aktorluq ustalığına daha gücü verir. Bu da hər adamda alınmır. Yəni, orada götürən Yaşar Cəlilovun özü. O özü də şanson ifaçısıdır. Onun özü də böyük bir məktəbdir, yəni ki, onu ifa eləmək. Yaşar da istedadlı ifaçıdır. Mirkamil də mən tələbəmdir. Tələbələrim orada çoxdur. Ayazdır, Elvin Abdullayevdir, çox adam. İlahə xanım oradadır, İbadova. Hamısına uğurlar diləyirəm. Və həqiqətən siz ürəkdən deyirəm ki, hər həftə oturub ləzzətlə qulaşın. Çünki ona görə ki, bu canlı ifadır. Canlı ifa olmağı gözəldir. Orada hələ bir dənə fonoqrama görmədim mən. Sizə uğurlar diləyirəm
Ve arz edirəm hər il bu silsiləli şəkildə istər vokalist, istər ifaçı, istər instrumentalist, hətta bədii qıraət da ola bilər. Bu davam eləsin. Öpürəm sizi. Çox sağ olun. Təşəkkür edirəm. Minnətdarıq sizə Teymur. İfalarımız tarixdə qalacaq. Çünki doğrudan da gözəl bir səsə malik. Gəlin buradan Teymur müəllimi alqışlayaq. Çünki doğrudan da bugünkü günüm Azərbaycan estradasında çox müğənnilərin üstündə əziyyəti olub. Çox müğənnilər Elton Hüseynəliyev, Ayaz, Zamiq Hüseynov, İradə İbrahimova bildiyimə görə yanına gedib, gəlib. Yəni bir çoxları konsertə hazırlaşarkən, albom hazırlayarkən. Konsertə heç qoyun bir qrama. Yox, albom konsert hazırlayarkən tələbəsi olmasa belə müraciət eləyirlər. Çünki doğrudan da Teymur müəllim sözünü demiş bir pedaqoqdur. Çünki bax, əslində Teymur müəllim çox qəliz bir insandır. Onu heç vaxt maddiyyətlə, ya nəyinəsə almaq olmaz ki, məsəl üçün də müğənninin səsi yoxdur, amma gəl ona müəllimliyi ilə. O qədər öz statusunu qoruyur ki, məsəl üçün də. Ona görə də hətta Sevdanın Göyçayevdan konsertində də Sevdaya demiş ki, sən bunu oxuya bilməzsən, mən qoymayacaqım sən o səhniyə olaraq. Amma Sevda da dedi ki, 3 ay mən o dünyanı gelib gördüm gəldim də. Yəni, çox sağ olun ki, Teymur müəllim, siz də dəyər verirsiniz. Mirkamil də çox istəyir, biz hamımız səni çox istəyirik, Mirkamil. Əmran, təşəkkür edirik. Çox böyük sənətkardır və çox böyük əmək var Azərbaycan musiqisində. Təşəkkürlər. Mən bir şey qeyd etmək istəyirəm. Deməli, bax, burada Facebook və Instagram səhifəsində bəzi şeylər paylaşırlar ki, şəffaflığa işarə edirlər ki, şəffaf deyil, 61% qeyd eləmişəm bəyək ki, Mirkamilə 49% deməli, Yaşara gəlib, ümumi 110% eləyir. Yəni, mən 39 demişdim, ola bilsin, hansısa bir səhifi də deyə bilərəm. Amma şəffaflığa şübhə eləyən bəzi iştirakçılar da olub ki, gediblər, sabah sügün müraciət ediblər lazımlı yerlərə və onlara daha sonra kağızlar verilib. Həmin kağızlara nə qədər səs gəlib, hansı adamdan səs gəlib, saat neçədə gəlib, necə gəlib, bax onlar verilib hətta. Neçə çamadan konturdan gəlib. Burdan İlçin Hüseynovu salamlayıram, bizə baxır burada, hər ikisində də uğurlar arz edir. Tolib, imkan verirsən, mən bunu bitirim, yəni bu söhbətləri bitirim. Yəni, çünki doğrudan da kiminsə şübhəsi varsa, elə Tolib, sənin də əgər şübhən varsa belə bir şeylərə, yəni, gedib sabahsı gün və ya həmin gün imkanınız varsa yoxlatdıra bilərsiniz, səslər necə gəlib və yaxud da ki, nəsə başqa bir söhbətlər olubsa burada, bunların hamısını dəqiqə və dəqiqə, saniyə və saniyə hamısı qeydə alınır və daha sonra sizə də təhvil verilə bilər. Yox, əgər şübhə eləyirsiniz ki, digər, məsələn, Mirkamil bugün qalib olsa, Yaşarın əgər şübhəsi olsa ki, Mirkamil qalib gəlir, hətta onun səslərini belə izləyə bilər. Onlar da verir. Mən SMS-lə gəlməmişəm ki, bu şov bizsə SMS-lə dərdik. Ötən həftələrdə bir iştirakçı da var idi ki, bu faizlərə inanmırdı. Getdi səhərsi günü, səhərsi günü. Adını çəkməyəcək artıq. Yox, mən çəkməyəcək və daha artıq bu iştirakçının adı çəkilməsin. Çünki qıraqda çox lazımsız sözlər danışır. Yəni, həm odur, həm onun adamlarıdır ki, Instagram səhifəsində və Facebook səhifəsində yazırlar. Getdi səhərsi günü. Yəni, SMS-lərini bir-bir çıxatdırdı. Daha sonra buna da inanmayıb, gedib daha başqa bir yerə müraciət edib və eyni kağızı ona təqdim ediblər orada. Yəni, bu qədər lazımsız şeyləri internetdə və yaxud da ki, orada, burada danışmağın yeri yoxdur, deyirəm. İndiki faizlərə gəlmək istəyirəm ki, faizlər nə qədər, Tolib, nə istəyirsən? Mən sənin tərəfi saxlamaq istəyirəm. Saxla, saxla. Yox, saxla, xayiş eləyirəm. Yox, demirəm. Xayiş eləyirəm, saxla. Xayiş eləyirəm, saxla. Yox, mən zarafatsız bir şey açıqlayayım ki, Lamiyə burada bəzi şeylər danışdığı, mən deyim nə deyir. Yaşar Yusubla Cavidin iş birliyi, bu normal bir şeydir. Baxın, bu show biznesdə hər bir efir işçisi, hər bir prodüstor, hər bir aparıcı, hər bir kanal işçisi, müğənnilə işləyə bilər. Sənə də təbrik edəm, Aygün Kazımvandan işləməyə başlamış. Bəli, Aygün Xanımdan salamlayıram. Aygün ki, xalq artist, Azərbaycan xalq artisti ilə Tolikin iş birliyi artıq davam etməkdədir. İnşallah Aygün xanım ilk efiri ayın 13-ü elə mətanətin bizim ATV-də verilişində olacaq. Bizim uğurlarımız elə qabaqdadır. Yəni, Aygün xanım əslində sözünü demiş müğənnidir, amma mən onun yanında olmağım bir az da stimullaşdırır. Mən sənə keçmək istəyirəm ki, bu normal bir şeydir. Bu SMS yarışmasıdır. Gülay buradan çıxsa, Kamil oradan ona səs verə bilər və bu onun doğal haqqıdır. Ay, kimsə kimi nəsə işləyir, kimsə... Deməli, elə çıxır ki, biz də sənə işləsəydik, burada utsaydın, onu deyir sənə. Ona görə, gəlin, insanları aladmayaq. Bu qədər kütləyə Azərbaycan xalqına nə Cavidin SMS çatar,
nə mənim, nə obursun. Ona görə gəl, hər şeyi, sizə o yalandan deyən o dostlarımız var, sənə 1000 səs göndərdim, 2000 səs göndərdim. Bunları biz 10 ildə o qədər görmüşük ki, ona görə mən bunlara inanmıram, kim kimə 1000 səs göndərdim. 51% hal-hazırda Mirkamillədir, 49% Yaşar Cəlilovdadır, yoxsa dəyişiblər. Ha, 41% hal-hazırda Yaşar Cəlilovdadır, 59% isə Mirkamil Kamilovdadır. Və səs vermələr davam edəcək. Rəvan gəlib. Rəvan, xoş gəlmişsən. Həyəcanlandı. Hər vaxtınız xeyir olsun. Rəvan, söz vermişsən, bir də daha danışmayacaqsan deyəsən, sakit oturacaqsan. Sakit gəlmişəm, heç kim bilmədi necə gəlmişəm. Buradan gəldim, oturdum. Mənim bir sualım var, yəni özümə şəxsən maraqlıdır. Mənim bu həftə toxunulmamazlığım yerindədir, yoxsa yox? Mənim maraqlandırır. Ondan bəllidir ki, o qədər arxayın oturmursan ki, belə. Yəni, bilirsən ki, mən toxunulmazam. Çünki gələn həftə aydın məsələdir ki, bizim böyük konsert proqramımız oldu. O da mənə elə gəlir ki, onun mənə heç bir... Keçən həftə, özür istəyirəm. Artıq ikinci verilişdir ki... Yarışma olmayıb, axı, Cahid mənə. Bəli. Yarışma olmayıb. Yəni, yəqin ki, o həftəni biz saymırıq. Hə, yəni, sən sakitcə durub getmək istəyirsən təzdən. Bizdə ikinci həftə yarışma olmur, baxın. Hə, ikinci həftədən sorum. Yox, ikinci həftə elə yox. Gələn həftədən artıq... Gələn həftədən çıxarda bilər. Yəni, sakin otura bilər. Bir də olan Nurlan Təhməzini öpün. Səhərdən deyir ki, sənə çıx... Ha, Nurlan sən... Deməli, Nurlan. Sən bilirsən ki, sənin adın atılır. Şübhələnib nəsə özündə. Haradan bilirsən? Mənə deyir ki, çıxsam, sənə çıxardacaq. Haradan bilirsən? Hər kəs salamlayıram, sizlər salamlayıram. Xeyr, sadəcə Rəvan gəldi bura, mən elə belə söz dedim ki ona. Bəs Rəvan, mənim adım çıxsa sənə çağıracam, deyir ki, yox, elə eləmə, elə eləmə, mənə çağırma, ona görə mən. Biraz əslində zarafat elədim Rəvanı. Ay Nurlan, Rəvan sənə öpəndə tutun boğuraya, niyə qoxdun ki... Bay, indi şu bu narahat, ay kişi, ay Rəvan, bir diyanda nə olub, gəldin yenə diyanda. Qursu, mənə maraqlıdır ki, bax, efirdə niyə çalışırsınız bəzi şeyləri biraz belə boğur elə, o sənə öpəndə benim nə olacaqdır, cəmaat elə bilərdir ki, nəsə belə başqa şey fikirləşərdir. Biraz gəlin səmimi olun da, belə şeylər mən doğrudan müqayisiz görüşəndə öpüşüb görüşürsə, başa düşmədim mən. Sən öpəndə deyirsən boğur elə, öpüşmək benim əyibdir, öpdü sən əmkarındır da. Açan dedin. Bayaq dedin, mən eşitdim buradan bura. Boğur elə sözü dedin. Boğur elə dedin sözünü, hə. Sən dəyişətsən isə, Allah anlasın. O qədər mükəmməl danışırsınız ki, elə bilir ki, 24 saat siz kitabı oxuyursunuz. O mənimlə, ondan mənim aramda olan bir söhbətdir. Yəni, heç bilmirsən mən nəyə görə olsun. Mikrofona dedim, mən eşitdim buradan bura. Mikrofona dedim mən. Yaxşı, mən yalan deyirəm. Ola bilər ki, ümumiyyətlə, yox. Ola bilər ki, Rəvan danışırdı mikrofonla. O sənə öpəndə ona dünkü boğur elə. Tolik, mən başqa şey görə etdim. Lap dedim. Gəl süjəti biz izləyək hal-hazırda. Növbəti süjəti izləyək, bunu araşdıraq, görə elə söz olub, yoxsa olmur. Süjətə baxırıq. Kimləri ümumiyyətlə dueldə görmək istəyirsən növbəti həftə? Mən istəyirəm ki, təmiz şəffaflıq olsun. Oxumayanları bir dinləyək. Yəni, yeri yoxdur. Mənim yanımda Nurlan Təhməzdə çıxmayıbsa, təzdən məni kimsə çıxartsın, oxutsun. Yəni, bu fakt bilinəcək ki, bu adam istəyir ki, etap keçmək üçün oxuyub SMS gələn müğənnini dəvət eləsin ki, ikinci dəfə o SMS qazana bilməyəcək o qədər. Nurlan Təhməzdən də məsələn Ayazı görmək istəyərdim. Nurlan biraz özündən razıdır, yəni danışmağı, oxumağı belə. İstəyərdim onları görmək. Gülay, Aysel istəyərdim onları da oxusunlar. Ayaz Qasımov istəyirəm görüm. Kiminlə? Duellərinin birində. Yəni Ayaz çıxıb məni də çağıra bilər, mənə şərəf olar. Ayazı... Mən də çıxıb Ayazı dəvət edə bilərəm. İstəyirdim ki, verilişdən qabaq bu Mirkamili dəvət edəcəm. Mən məsəl üçün belə deyirdim, böyük kimi məsələ görərdim ki, məsələn, Nurlanı dəvət eləsin. Nurlanı dəvət edə bilərdik, ona görə ki, çünki Nurlan özü də iştirak eləmək istəyir, duelə gəlmək istəyir. Həm də ki, əslində Nurlanı bilmək olmur, gəx istəyir, gəx istəmir. Amma mən istəyirdim ki, məsəl üçün Nurlanı dəvət eləsin. Nurlan Təhməzli, çox bilirsiniz orada oturmağını çağırar dostlar. Mən hər zaman demişəm ki, hazıram mən ifa etməyə. Mənim orada kimisə nəsə problem yaradırsa, o başqa... Əslində bu həftə gözləyirəm ki, mənim adım çıxsın. Gözləri qaldı ya mənim orada oturmağıma. Nə olar, oturmuşam da, mən bəzəyəm oranı. Xanımlarla ola bilərmi? Duelə xanımla çıxar. Onu deyirəm ki, yəni xanımlar olmayacaq 100%. Bəylərdən yəni biri hazırlaşsın. Xanım heç vaxt olmayacaq. Ancaq xanım iştirakçı məni çağıra bilər. Mən çağırmaram. Niyə? Maraqlı olsun deyə. Nə bilim, belə içimdən gəlmir hansısa bir xanım. Xanıma uduzmaqdan ehtiyat edirsən? Xeyr, xanımı utmaqdan ehtiyat edirəm.
Mən istəmirəm hansısa xanımı məyus görmək, heç bir xanımı istəmirəm əslində. Veriş başlayanda dedi ki, məni dəvət edərsən. Kim çıxsa məni dəvət edin, artıq oxumaq istəyirəm. Sonra fikrin dəyişdi. Sonra bir ara dedi ki, elə belə yaxşıdır, nəsə. Fikirlərin dəyişir. Biraz onda fikir dəyişiklikləri çox olur. Gələn həftə çox istərdim ki, Nurlan çıxsın. Kim çağırsın? Kimi yevə ya Nurlan çıxıb kimi çağırsın? Artıq kimlər qalıb yadımdan çıxmış. Yaşar çıxdı, Nurlan qalıb. Gülayla Nurlanı heç sürə təsəvvür eləmirəm. Aysel var, mənim canım gözüm. Aysel, Ayseli mən deyərdim ki, Nurlanla çıxa bilərlər. Məsələn, mənə gəlir ki, yaxşı duel ola bilər onlar da. Nurlanla Aysel çıxsa yaxşı olar. Sağ olsun Elvin məsləhətinə görə. Elvin özü çıxıb çağırar da. Ya Ayseli, ya bilim İlahəni. Sən çıxsan duelə Nurlanı və ya Ayseli dəvət eləyərsən duelə? Mənim üçün Ayaz qalıb da. Ayaz qalıb. Ayaz ola bilər mənim üçün. Elvin deyir ki, bu həftə Nurlan çıxsın və Aysel'i dəvət eləsin və ya əksinə, Aysel çıxsın, Nurlanı dəvət eləsin. Bu məsləhətə necə baxın? Əslində bu məsləhət güya ki, indi onun düşüncəsi ilə, Elvin düşüncəsi ilə ki, çox məntiqli bir məsləhətdir onun düşüncəsi ilə. Bəlkə də fikirləşir ki, bu həftə mən çıxa bilərəm və mən Elvini çağıra bilərəm duelə. Elvin bugün artıq söhbəti belə dəyişdirmək istəyir ki, mən Nurlanı çağırım və yaxud Nurlan çıxsın, mənə çağırsın. İnşallah mən olsam Elvin Abdullayevi çağıracam duelə. Ki, yəni, bu fikir məndə dəyişilməz olaraq qalıbdır. İlk gündən düşünmüşəm və eynən də o fikirdə də gedirəm. Mən duelə çıxsam, Elvin Abdullayevi çağıracam duelə. Və bunu açıq aydın da qeyd edirəm ki, bu da yəqin ki, hər halda Elvin də onu düşünüb ki, ola bilsin ki, Aysel mənə çağırar, belə söhbəti biraz dəyişdir. Mənim ürəyimi kimsə xətrimə dəydisə, onu heç vaxt unutmuram da. Bu intiqamdır, ya necə? Yo, niyə intiqam olsun ki? Bəlkə uzacam, bu intiqam deyil. Sadəcə olaraq, yəni, mən bu proyektdə o insanla duel istəyirəm, bir yerdə duelə çıxmaq istəyirəm. Duelə çağıracam ki, o məni orada səhnə qarşısında yəni, oturub dinləməklə deyil, elə üzbəyüz tetatet görsün ki, mən nəyə görə bu proyektdə varam. Bu deyildə yalnız, məsəl üçün, bir nəfər var ki, mən istəmirəm, məsəl üçün, ondan ifa eləyim. Kimdir o? Ona adını açıqlamayacağım. Xanımdır da? Xeyr, xanım deyil. Onun adını açıqlamayacağım. O iştirakçı ilə mən dueldə iştirak etmək istəmərəm. Əziyyətim hədər olar ona görə. SMS baxımdan deyirəm. Söhbət Orxan Babazadədən gedir. Xeyr, xeyr, qətiyyən, qətiyyən, qətiyyən. Elə bir insanda heç kimin ağlına gəlmir o. Çıxıb duelə, yoxsa hələ çıxıb? Yox, çıxmayıb duelə. Çünki hər dəfə Cavid soruşur efir vaxtı ki, qəbul edirmi, yoxsa etmir. Məsələn, mən o insanla dəvət olunsam istəmirəm. Hazır binalar 15% ilkin ödəniş, yəni cəmi 6000 manatdan başlayaraq siz Abşeron City-dən ev ala bilərsiniz. Bunun üçün Xırdalan şəhərinə gedirsiniz, Abşeron City-ə daxil olursunuz və oradan evi mütləq bəyənəcəksiniz. Necə ki, artıq yüzlərlə insan ora gedib həmin evləri bəyəniblər və orada artıq özlərinə kubçalı, qazlı binalarda evlər də alıblar. Binalar tam hazır şəraitdə satılır, yəni katlavan deyil, hazır binalar qurulur, daha sonra isə satılır. Siz də buyurub gedib müraciət edə bilərsiniz bizim sponsorumuz olan Abşeron City-ə. Və süjetə baxdıq. Yaşar danışmaq istəyir süjetdən bağlı. Buyur Yaşar. Mən əslində süjetlə bağlı dan qabaq bir dənə istəyirəm ki, Aypara rəqs qrupuna təşəkkür edeyim. Gəldilər, rəqs edirlər, çox sağ olsunlar. Mənə səhnədə tək qoymadılar. Etibarla Aysel, təşəkkür edirəm. Və sonra bilirəm ki, vaxtım o müzeyi birdən uduzaram və yaxud da udaram, sevinərəm. Və öncədən mən buradan əlbəttə ki, bu musiqilərin seçimində, bu musiqilərin ifasında əlbəttə ki, Tərlan Məhməd Hüseynova böyük təşəkkür edirəm. Yəni, o mənim üçün böyük əziyyət çəkib, mənim borcumdur, yəni deməliyəm. Və növbədə lirikalar çox olduğundan istəyirəm ki, qonşunu ifa edəcəm sizlər üçün. Yəni, hazır olun, pencəmi də çıxarılacam, sizin üçün qonşu oxuyacam. Rəqs edəcəksən mi? Bir balaca rəqs edərəm sizin üçün. İnşallah. Amma burada çox rahat əyləşən, deməli, Orxan Babazadə var ki, bayaqdan heç kəsə imkan vermir danışsın. Müxtəlif səslər çıxardır. Orxan, sakit, belə səsi çıxmayan idi. Son vaxtlar, yəni, deyin ki, verilişdə afa. Bir şey baş verib, bir uşaqda. Bir dəqiqə zəni. Yəni, özündən belə əminliyi yaranıbmı keçən dəfə dueldə qalib gəldiyin üçün, yoxsa necə? Yo, əslində, hər zaman mən özümə güvənirəm, hər zaman da... Hər zaman özümə inanıram, tək bugün yox, həmişə. Əvvəla bütün Azərbaycan xalqını salamlayıram. Özünə əminlik, digərlərinə hörmətsizliyi kimi gəlmirmi? Yox.
Əziz doktor, yəni bax bayaq Yaşar danışırdı və yaxud da ki digərləri danışan yerlərdə sən müxtəlif səslər çıxardın. Yox, müxtəlif səslər dedikdə tamaşaçılarımız başqa cür başa düşər. Müxtəlif səslər sən cavab nə edirsən? Bilmirəm. Onu sən çıxarda bilərsən həmin səsi təkrar olaraq. Bəli. Səs çıxartmadım burada. Səs çıxartmadın? Yox. Yox, sadəcə sənin səsindən sonra İlahənin səsi gəldi. Yəni gülmək səsi gəldi. Cavid. Yəni mən elə başa düşdüm ki Yaşarın danışığı, söhbəti Orxana o qədər maraqsız gəldi ki başa əsləməyə. Yox, mənə elə gəldi, yəni ki, əsləməyə başladı. 2015-də dava salmayın, lazım deyil. Qırğın lazım deyil. Bu il mənim ilim deyə keçirəm, deyəməyəcəm, hamının dava eləyəcəm. Əsləməyə dava salmırıq, elədiyinizi eləyirsiniz. Sonra deyirsiniz, yox, yox, burada nə var ki? Yəni, düşünmürük, sadəcə olaraq gördüyümüzü deyil. Bəli, gəl, bu efirdir, ekran, canlı efirdir və burada məncə əsləmək canlı yayımda. Səsimi maraqlıydı. Səsimi yoxlayırdım da yerindədir yoxsa yox. Mən Afa xanımın səsimi yoxlayırdım, görmürəm. Demişəm ki, doğrudan da mən bura birinci dəfə çıxıram da. Burdan çox pis görsənir orada kimsə kiməsə danışanda. Səmimi deyirəm. Sadəcə hörmətsizlik kimi, mənə elə gəlir ki, hörmətsizlik kimi görünür. Aysel də verilişin əvvəlindən çox belə güləruzdu, replika var atmaqdadır. Yox, bir söz deyim, bu günlərim Aysel ilə mənim Nastrinim həqiqətən çox yaxşıdır. Yox, yəni səndən getirsən. Niyə ikimizin? Sırf digərlərin əhvalı pisdir. Yox, ola bilərdin, kimisə Nastrinim olsa olmuyor. Ayaz, pisdir əhvalın. Yaşar, əhvalın pisdir. Əhval hər şey yaxşıdır. Birincisi, salamları. Mən onu da bilirəm ki, Cavid, sualım mənə gələcəkdir. Hər kəs salamlayıram, xoş gördüm. Ümumiyyətlə, sənə sual vermirəm onda. Nə bilim, elə düşünmə. Yox, sual vermirəm onda sənə. Yaxşı vermə, onda özümə danışacağım. Hər kəs salamlayıram, bizi izləyənləri salamlayıram. Və bir az öncə qeyd olundum. Bugün bir neçə insanların ad günüdür. Sima Qasımovanın da Kamilindi, Emilindi və Anarındı. Hər birini təbrik edirəm, amma xüsusilə mənim çox... Belə deyək də, canım qədər sevdiyim, 2 ildə artıq belə deyək də, iş birliyimiz var. Sən alqışını səslənsin. Ləman, əzizim, mən burada hər kəs üçün doğmadır, Ləman, bilirəm. Təbrik edirəm, böyük qız olsun deyirəm. Öpürəm onu, düzdür, o hazırda, Bakıda deyil. Necə? Ləman hər kəs üçün doğmadır, amma sən yox. Zərafat edirəm. Hə, eyv yox, canlı sağ olsun. Buradan ad günü demişkən, Qarmon ifaçısı Nicatın oğlunun İbrahimin ad günüdür. Daha sonra bir çoxlan, amma bizim Sərxanın ad günüdür. Artıq gecə saat 12-ni keçib. Sərxan doğrudan da bizim ən sevimli... İşçi deməyəcəm, çünki doğrudan da dostlarımızdandır. Bəli, Sərxan bugün ad günüdür. Sərxan, sənə uğurlar arzu edirik. Sənə qəlbində nə varsa reallaşsın inşallah. Cavid, mən özür istəyirəm. Axşamınız xeyir olsun deyirəm. Hamını salamlayıram ürəkdən. Və bayaqdan mən danışmırdım. Əziz həmkarlarımı da salamlayıram və iştirakçı qardaşlarıma, dostlarıma uğurlar arzulayıram. Mən Sərxan haqqında demək istəyirəm ki, hamımızın əziz dostudur. Sərxanı gəlini ürəkdən təbrik eləyə bir daha. Sərxan, sənə can sağlar arzulayıram. Ad günü mübarək. Bravo, bir daha təbrik edirik səni, Sərxan. Həh, mən bir üstünə demək istəyirəm. Nurlan şikayət edirdi ki, məsələn, keçən dəfə Yaşar çıxanda Nurlan dedi ki, məni çağır. Və indiyə kimi məni niyə çağırmayıblar? Reklamlara bağlanacaq. Reklamlardan sonra isə Nurlanın fikirlərini mütləq biz alacaq. Reklamlara bağlanırıq. Saloqlu Mebil və Abşeron City-nin baş sponsorluğu. Troika Enerji və Sirena Motors'ın sponsorluğu ilə Kimdir nömrə 1 davam edir. Və verilişimiz davam etməkdədir bizim. Qeyd edim ki, sponsorumuz Troika Enerji. Gecənin bu vaxtı bizi gümrah saxlayan Troika'ya minnətdarlığımızı bildirir. Şəhərin marketlərindən soruşa bilərsiniz. 2 Troika alana 1 Troika hədiyə kampaniyası isə davam etməkdədir. Və Nurlanla Aysel'in sujetlərinə, həmin söhbətlərinə qayıtmaq istəyirəm. Deməli, Aysel Elvini, no uğur olsun, Elvini görmək istəyir.
Eğer Aysel'in adı atılarsa? Ne olur olsun dedik de aslında belə bir söz deyildi ki, yani Elvin deyib ki, bəs Nurlan Təhməzli çıxsın Aysel'i çağırsın və yaxud Aysel çıxsın Nurlan Təhməzli, neyse belə bir söhbət. Mən dedim ki, yəqin bu Elvin'in haradasa belə bir düşüncəsidir, bəlkə də deyil. O çünki biz hər zaman o ad yazanda da həftə ərzində kimi təyin ediriksə özümüz üçün də yəni. Mən hər zaman Elvin'in adını yazıram. Bu da bir mənalı şəkildə, yəni mən ilk gündən, bəlkə də onunla hər hansı bir ilk gündən qalmaqal olmasaydı, haradasa belə deyirdi, o kin qalmazdı məndə, o kin olmazdı məndə ki, o kin artıq məndə necə vaxtı davam edir. Kafayı takmışsın yani. Yəni, yadımdan çıxartmıram, çünki mənim haqqımda biraz olub... Mən sənə heç belə kinli bilməzdim. Hə. Nə olub sənə, Elvin bu qədər sənin xətrinə deyil. Çünki nə mənada, yəni onun bir kəlmə o sözü ki, yəni məhz ümumiyyətcə Aysel niyə bu proyektdə var deməyi... Amma mən istəyirdim ki, bax burada əyləşənlərdən də, yəni az qalıblar artıq. Elvin belə bir söz orada cümlə işlətdi, yəni danışmasaydınız, yəqin ki, hamımız eşidərdiniz ki, orada bir şəxs var ki, o məni çağırsa, duelə, mən imtina edib gedəcəm. Sizcə kim ola bilər? Mənə çox maraqlıdır. Sual verdi ona, amma dedi, yox, yox, o deyil, o deyil, mənə çox maraqlı oldu. Və açıqlaması var idi ki, sual verdilər ki, Orxandır, dedi, yox, Orxan deyil. Orxana qəti yox, dedi. Dedilər, dueldə olan iştirakçıdır mı, olmayan iştirakçıdır mı, dedilər, dedi, hə. Yəni, duelda olmayan burada Ayazdı, Gülaydı, Aysel'di və Nurlandı. Sizcə kimdir bu? Valla, mən bilmirəm kimi deyir. Əgər bilmirəm, bəlkə də düşüncəsində mən də ola bilərəm ki, bu normaldır. Amma mən ilk gündən bunu beynimə belə deyək də artıq onun o dediyi sözə görə sırf onunla tətatet, belə deyək də, səhnəni üz-üzə istəyərdim ki, səhnə alam və o başa düşsün ki, mən niyə bu proyektdə varam. Sırf onun üçün, yəni mən onu bəli, duelə dəvət edəcəm. Çünki onun o dediyi söz biraz belə deyək də çərçivədən kənar olubdu və mən ən azından qəbul edə bilmədim onun sözünü ki, yəni kin də ona görə yarandı. Amma belə deyim, düşmənçilikdir filandı, qətiyyən mən nə işim ola bilər ki? Sadəcə o dediyi sözü... Sadəcə o sözə görə. Bəli. Nurlan, bəyək Orxan da qeyd elədi ki, deməli, bir çoxların əhval-ruhiyyəsi yoxdur. Sənin nəsə əhval-ruhiyyəli deyəsən, nəsə oldu? Hər şey yaxşıdır? Hər şey yaxşıdır. Gəli, bir kəlmə deməyə soruşmaq istəyirdim Rəvandan. Orada sən bir kəlmə işlətdin sujətdə ki, mən indi oturacağım öz yerimdə və baxacağım Yaşara görüm necədir ifa eləmək orada? Hə, necədir oradan? Yaşarı necə görürsən? Oradan, burdan baxanda asandı, oradan baxanda... Bizə baxanda, ümumiyyətlə səhvdir. Yox, sən dedin ki, əyləşəcəm yerimdə və deyəcəm ki, Yaşara, bax, belədir yəni ifa eləmək. Necədir, bəyənirsən ümumiyyətlə Yaşarın ifasını? Yaşarın ifasını düzün deyirsən, eşitməmişəm, bir az gec gəldim, üzrə hesab edəyim, müəyyən problemlərə gəldim. Yox, yox idi, yox, yox idi. Rəvan yox idi. Mirkamili eşitdim, indi Yaşarı eşitəcəm, amma deyəcəm, necədir? Çox sağ ol, teşəkkür edirəm. Öz qonşularım üçün ifa edirəm, səsdə gerideyəm, qonşularım üçün ifa edirəm ki, qonşular bəlkə səs verəm, əgər vermirlər səlbəttə ki. Və yenə də təşəkkürüm var, Köhnə Bakı instrumental ansambli, sağ olsunlar. Həm bələsə oynayacağım, həni mən. Ola bilər oynayayım, ha. Və bu proses davam etdikcə mən faizləri qeyd edəyim. Deməli, 47% hal-hazırda Yaşar Cəlilovdadır və 53% Mirkamil Kamilovdadır. Səs vermə davam etməkdədir və Yaşar Cəlilov ay qonşu deyir deyə sənə. Azər Şirin, buyurun uşaqlar. Məhləmizdə toy düyün, aycan aycan, necə kəsək uşaqların səs büyün. Biri deyir, dövrə bura boynayaq, hamı gəlir, kimi yeyir deyir, yaşar qalmayaq. Eləyən şirin söhbəti, qoruya xətir hörməti, bilsin eylər bilsin, hər gün səslə gələrəm. Ay qoşi. Oh,
alsalar yanımda. Aycan aycan çağırar ama hay verer eyvanımda. Sınamışam her birinin dostluğum. Her meramda mele çatı gelen komşu yokluğum. Eleyen şirin söhbeti, koruya hatır hürmeti. Bilsin eyler bilsin her gün sesle gelere. Hazırda Yaşar Cəlilova və mahnı tam olaraq bitməsə də təşəkkürümüzü bildirir. Bir alqışlar səslənsin. Və bu arada anonsa keçək və anonsa keçirik hal-hazırda və daha sonra isə verilişimiz davam edir. Gəldi mi? Hə. Vap yaxşı. Qeyd edim ki, bugün burada bizim deməli Sirena Motors'un bir nümayəndəsi var. Eyüb bəy bizimlə bərabərdir və Sirena Motors'da hansı yeniliklər olub, nələr olub bu bir il ərzində, bu haqda bizə məlumat versin. Xoş gördük sizi. Xeyr Cavid bəy, sizi və dəyərli ekspertlərimizi və iştirakçılarımızı salamlayıram hər birini. Geç də olsa hər birinizin yeni ilin təbrik edirəm. Yeni ildə hər birinizə yeni-yeni uğurlar arzu edirəm. Bildiyiniz kimi Sirena Motors'a hal-hazırda möhtəşəm uduş kampaniyası keçirilir və uduş kampaniyası çərçivəsində Azərbaycanda ilk dəfə olaraq 10 ədəd avtomobil oynanılır. İlkin ödəniş 10% olmaqla istənilən avtomobili əldə edən hər bir kəs uduş kampaniyasının iştirakçısına çevrilir. Ətraflı məlumat üçün 16-30 qısa nömrəsi 24 saat xidmətinizdədir. Təşəkkür edirik, təşəkkür edirik və reklamlara bağlanırıq. Reklamların ardınca isə davam etməkdəyik. Davam etməkdəyik biz, verilişimiz davam edərkən mən istəyərdim ki, hal-hazırda səs faizlərini və SMS nömrələri qeyd edin. Mir Kamilə dəstək olmaq üçün 15 yazırsınız, Yaşara dəstək olmaq üçün isə 14. Səs faizləri nə yerdədir? Bir xəbər eləyərdiniz. 48% Yaşar Cəlilovda, 52% isə Mir Kamil Kamilovda. Növbəti ifa isə elə Mir Kamillən gəlin. Gözlerin rüyası.
cennet gibi. Ne kadar gizlesem ben, ne kadar yok desem ben, hayalim dünkü gibi yaşıyor gözlerimde. Shinanina nina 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 n
Aferin. Super. Ben de istedim ki ben Elnur istedim buradan bizim Elnur. Güzel skripkaçımız. Mənim müğənnim Elton'un ansamblındadır biləsiniz də. Yani ona göre bugün xahiş edib 100% Mir Kamil. Elnur'la biz 74'dən bir yerdəydik. 95'dən ola bilərdik. Əsas odur ki, mən bir ilə yaxında Elton yandım. Bir, ən azı bir ildə öz yanımızda görürəm. Gözəl qardaşımdır, ürəyi var olsun. Tək Elnur yox. Bundan burada sonra Elnur görməyim səni başqa. Burada əyləşən bütün... Bütün ifaçılar, sənətçilər, sənətkarlar, hamıza təşəkkür edirəm. Təbii ki, sizlərə də təşəkkür edirəm. Və buradan bir balaca işimiz haqda bir balaca məlumat da verim. Bizim işbirliyimizlə bağlı, biz bilirsiniz ki, ilk öncə ilk repertuarımızda Aygün xanımda. Emir Şahin'in gözəl bir bəstəsi var, Emir'i salamlayırıq burada. Emir'i salamlayıram, Emir Şahin'i buradan salamlayıram. Böyük bir projelərimiz var inşallah, gözləyin Allahın izni ilə. Çox sağ olsun. İkinci repertuar da onun yəni, ideyası idi hər bir iş. Amma qismət olmadı, EB onu da təqdim eləyərik Allahın izniyən, amma başqa verilişlərdə inşallah yəqin ki... Allah qismət eləyər, bəlkə bugün udarsa yenə bura gələn, gələcək həftələrdə inşallah çıxarsan. Ola bilər, hər şey ola bilər. İndi Aygün xanımın, bəlkə xayiş edirəm Aygün xanımın, sənə gəlb dəstəkdə durar o mahnının. Bundan salamlayırıq, bir yerə duet də oxuyarsın. Gözəl sənətkarımız da Aygün xanımı da salamlayırıq və sizlərin hər birinə dərin təşəkkürümü bildirirəm ki, mən ifa edərkən mənə çox böyük enerji verdiniz. Çox sağ olun. Həmin enerjini səndən hiss elədi ona görə. Sizlər də bizim üçün dəyərlisiniz. Sizlərin enerjisi yəqin ki, birazdan gələcək bizə Allahın izni ilə. Tamaşaçılarınızla öpürəm hər birini. Salamlayıram. Təşəkkür edirik. Və qeyd edim ki, verilişimiz davam edərkən baş sponsorumuz Saloğlu Mebeldir ki, Saloğlu Mebeldə hal-hazırdan xüsusi endirim kampaniyası, həqiqi endirim kampaniyası baş verib ki, siz də oradan da Mebel Salonuna geçsəniz, həmin endirimlərin şahidi olacaqsınız. Bunun üçün Bakı şəhərində 6 mağazası, Babək Prospekti 36 A ünvanında yerləşən ən böyük mağazası Axtafa, Şəmkir və Gəncə mağazaları ilə bərabər fevral ayının 1-dən etibarən Görən Ticaret Mərkəzində və Qəbələ şəhərində açılan olan mağazalarda da məhz ziyarət edə bilərsiniz. Təşəkkür edirik baş sponsorumuza. Abşeron City-də isə mənzillər nə mənzillər. Ümumiyyətlə, günü-gündən gözəlləşən bu Xırdavan şəhərində Abşeron City-nin özəl bir yeri var ki, siz gedib oranı görsəz, mütləq və mütləq bəyənəcəksiniz. Xüsusən də mənzil almaq istəyirsinizsə, ən gözəl şərtlər oradadır. 6000 manat ödəyirsiniz və 10 ilədək ipoteka şərtləri ilə ayda yavaş-yavaş hissə isə ödəmə ilə mənzilə sahib ola bilirsiniz. Daha bir sponsorumuz isə Troika Enerji-də şəhərimizin marketlərindən Troika-nı əldə edə bilərsiniz ki, bol-bol enerjilə yüklənəsiniz və 2 Troika əldə etsəniz, biri sizə hədiyə olacaq. Sirena Motors-da isə 10 ədəd möhtəşəm kampaniyası davam etməkdədir. Siz istənilən Sirena Motors-un avtomobillərindən birini əldə etsəniz, bu bike-də ola bilər, Gajda ola bilər, MG-də ola bilər, FAV, Gili və digər Çangan, elə məsələn Çangan GS35 modelində ola bilər. Bunu əldə etsəniz, onda may ayının 15-də Uduş kampaniyanın iştirakçısına çevrilirsiniz və 10 ədəd avtomobillərindən birinin sahibinə ola bilərsiniz. Daha sonra isə təşəkkürlərim var. Saç ustası Aliyə artıq 10 illə yaxındır ki, bəlkə də 10 ildən çoxdur ki, usta Aliyə ilə bərabər çalışırıq. Ona minnətdarlığımı bildirirəm. Fotoqrafımız Nurlan Ələkbərova minnətdarımızı bildiririk. Hər zaman bizimlə bərabər olduğu üçün. Və Elatusa təşəkkürümü bildirirəm. Siz Elatusa təşrif buyursanız, onda heç bir əziyyət çəkməyəcəksiniz. Çünki Elatusa daxil olursunuz. Ölçülərimizi gözü yarı görürlər, bax belə. Və qeyd edirlər ki, gəlib bir gündən sonra gəlib götürə bilərsən kostyum və Elatusa minnətdarımı bildiririk və Eminə xüsusən də təşəkkürümüzü bildiririk. Ayaz da bugün Elatusdan geyinib. Sən də geyinmişsən. Orxan Babazadə də Elatusdan geyinib. Orxan məncə Elatusa pul borcudur, deyə verməyib. Bugün mənə etdilər ki, Elatusdan alıb vermir. Nə qədər borcun varsa, Orxan, apar ödə, mütləq ödə. Və növbəti ifa Yaşarın ifasıdır. Buyur, Yaşar. Canım namusundan ben
güzel sənə məlum olsun. Alışılan yanır amma ala gözler süzülende canımdan sanırım ben. Keşke güzel olmayaydın, saraban solmayaydın. Keşke güzel olmayaydın, saraban solmayaydın. Senden ayrı olmayaydım, olmayaydım. Ayrılan da yanıram ben. Senden ayrı olmayaydım, olmayaydım. Ayrılan da yanıram ben. Bakışından kanıram ben. Keşke güzel olmayaydın, saraban solmayaydın. Keşke güzel olmayaydın, saraban solmayaydın. Güzel olmayaydın, saraban solmayaydın. Senden ayrı olmayaydım, olmayaydım. Ayrılan da yanıram ben. Senden ayrı olmayaydım, olmayaydım. Ayrılan da yanıram ben. Senden ayrı Təşəkkür edirik. İnatlarımızı bildiririk. Və qeyd edim ki, hal-hazırda faizlər belədir. 49% Yaşar Cəlilovda, 51% isə Mir Kamil Kamilovdadır. Dəstək olmaq üçün... Bəli? Mən yazdım. Bir dəfə qabağa keçmədi. Bir dəfəyə bir dəfə nə olar? Heç olmaz. Müraciət belə. Müraciət belə olmaz. Mən müraciətim odur ki, uçsam çox gözəl. Əzində. Reşki fırlanaca versinmiş. Vallahi. İnşallah. Allah tək xeyir eləsin. Latoka düşməsin SMS gələndə. Problem olmaz. İmkanınız varsa SMS göndərin. Həm
etmir Kamilə həm də mənə. Sağ ol, elə mən gələn səslərimə. Mən yəni piçim qurban eləyirəm. Ucuzmağı bacaram vallahi. Yəni ucuzmağı halal eləyir. Yəni qalxmaq. Əsas oradan udmaqla yanaşı ucuzmağı da bacarmaq. Ucuzmağı bacarmaq lazımdır. Hacı. Mən biraz bu şeyi deməyi biraz mənə böyük şərdi. Xalqın sözü deyirəm. Mən o söz deyə bilmərəm. Mən çünki mən bir vətəndaşam, bu xalqın bir evladıyam. Amma bu SMS yarışmasıdır və inan ki o qədər ailələr var ki, onların SMS göndərməyə bəlkə imkanı yoxdur. Amma sən öz səsinlə, Mir Kamil öz səsinlə onların sevgisini qazanırlar. İnstagramda oturan insanların ərdən bir də reytinglə danışırlar ki, aynən axşam hansısa veriliş. Valla, mən burada baxıram, bizə bir verilişdə üçümüzə saysaq, sizin Instagram səhifəsi deyilmirəm. Bir 10 min adam bura şərh yazır, hamımızı səhifəsi. 10 min adam, deməli 10 min evdə əgər buna baxırlarsa televiziya arxasında, bu cür reytingi vurub keçir. Ona görə siz o insanların sevgisini qazanırsınız. Pulla sevgi alınmır. Müğənni var üstünə milyonla pul tökür, alınmır, suzdura bilmir. Mən bizim qız müğənnilərimizi tanıyıram ki, gedirlər, bahalı brend giyinirlər, bahalı mahallar oynayırlar, şıllaq atırlar, soyunurlar, amma sevmirlər onları. Başa düşürsünüz, amma niyə siz giyinirlər, sonra soyunurlar? Yox, bahalı brend giyinirlər, güya bunu ilə insanı... Bir başa düşürsünüz, o rusların belə bir pastovitsası var ki, deyir, geyimlə qarşılırlar, ağılla yola salırlar. Sizin Allah Taala səs veribsə, siz səsinizlə o ürəklərə yol tapırsınız. Mir Kamil yadımdan çıxmayıb, mənə biraz ondan danış. İndi bundan sonra ifa eləyəcəksin çünki. Repertuar var, ondan sonra bir bak. Yusana elə hürmətsizlik eləyəcəksin, oxuyamayacaqsın son mahnını. Onda mən buradan SMS üçün xahiş edeyim öz fanatlarımla. Mir Kamil, Polika biraz ondandır. Yo, bilsən o mahnını burada xahiş edeyim de bizim Instagram dostlarımız. Mənə biraz ondan danış. Az da olsa yaşat məni. Alonsuz bir gələcəkdən, keçmişimdə itirməni. Yaman sıxır həyat məni. Mənə biraz ondan danış. Danış təbii dilə gəlsin. Hər bir sözün ağrım dənsin, ruhum biraz cadillənsin. Xatirələr təzələnsin, mənə biraz ondan danış. Mənə biraz mən burdan çox sağ olun, minnətdaram hər bir üzə. Allah razı olsun hər bir üzdən. Tamaşaçılar da, Allah tamaşaçılardan da razı olsun. Hər birin qorusun inşallah. Bu bəstə Nazim, bizim Hacı Nazimin bəstəsidir. Hər kəs gözəl tanıyır, mənim qardaşımın bəstəsidir. Və sözləri də Vüqar Rahiyə aiddir. Bu mahnı belə ol. Mən Fəridin yanına gedirdim. Fərid də buradan salam deyirəm. Saç ustasıdır, gözəl sənətkardır öz işində. Fərid dedi ki, bu mahnı bəlkə oxuyasan. Bəs könül qamı ifa eləyib. Mən dedim, valla Fərid, mən bu mahnıya gəri qulaqasım, görüm qəlbimə yaxındı, soxuyum. Fəridin xatirinə götürdüm, məşq elədim bu musiqini və könül qamıma dərin təşəkkürümü bildirirəm Kərimovaya ki, minusunu bizə verdi, təmənnasız verdi və Nazim təzədən onu yenidən aranjmanda bərpa elədi bir kişiləri və biz də ifa elədik. Və bu mahnı ilə də milyonların ürəyini, sevgini saldım və onların sevgisini qazandım. Dəyər verdiklərinə görə, qiymət verdiklərinə görə bütün Azərbaycanın qarşısına baş əyirəm. Çox sağ olun. Valla biz... Doğrudan da yaxşı ki, Tolik səndən bu mahnını xahiş elədi. Doğrudan da bir fərqli bir rəng qatdı bu mahnı. Amma mən bir şey demək istəyirəm ki, sözlər o qədər dərin mənalıdır ki, o qədər doğrudan insanın o ən belə sarı simlərinə toxunandı ki, onu ürəksiz müğənni oxusa valla, puç eləyib gedər. Sənin ürəyin də var deyənə. Yəni, həmahəng olur. İki ürəkdir. Ay, sağ ol. Bax, görürsən ki, nə cür gözəl onu bizə təqdim elədir. Bax, bu Mir Kamil lazımdır. Daha keyfsiz oturub belə... Yox, hər şey gözəldir. Bu ifalar da Allahın izni ilə ərsiyə gəlir.
Yani Allah Teala izin verməsə. Allah səsinə qüvvət versin. Şəhər məsəl olsun bu musiqinin sözləri Nanə bizim ATV-nin aparıcısı. Gözəl deyil. Həmişə öz eləşimdə. Nanəmiz onu həmişə səsləndirirdi. Mənə biraz ondan danış. Yəni ki, əslində o biraz gündəmə gətirdi mahnının sözlərini. O da görün necə insanın şeirə qarşı gözəl hissi olsun ki, bunu milyonlarca şeirin arasında seçib eləsin. O gün olsun bizim o bəzi duzu az olan müğənnilərin də belə bir zövqü olsun ki, gözəl mahnıları ifa eləsinlər. Yoxsa sözlərə, burada SMS-dən danışırıq. Müğənnilər var, çıxır deyir ki, mənim milyonlarla ordum var arxamda. İnanın ki, onun dağında milyon yox, heç 1000 dənə də orada. Özü-özünü insanlara elə satmaq istəyir, təqdim eləmək istəyir. Amma bu Azərbaycan xalqı, inanın ki, axır bu 2 ildə qalmaqallardan o qədər bezib ki, uca insanlar sənət istəyir. Oxuya bilirsənsə, deyir, gəl, oxuya bilmirsənsə, get, qulağımızı paslandırma. Ona görə biz gəlin Əlçalaq bizim tamaşaçılar. Çünki biz onların çörəyini yiyirik bugün. Ayaz görür bayaqdan, deyirəm, hər-hər deyir. Amma Ayazın da gözəl səsi var ki, Ayaz bugün Azərbaycanda bəzi adamı deyir, mən toya getmirəm, toya gedəndə nə bilim, istəyirəm, qohum əqrəbəsini soruşuram ki, necə, Azərbaycanın hər bir qapısında çalınan toya qurban olun. Nə danışdı ki, bizim qapılarımızda toylar çalınsın, düşmanlarımız patlasın. Nə danışdı? Çox sağ olun, Ayaz, minnətdarəm sizə. Tolik, mən isə buradan Marka müraciət etmək istəyirəm ki, İnstagramla yanaşı bir dənə sənin üçün xüsusi olaraq Instagramdır yaratsın ki, yəni orada sən də rahat oturasan, hər dəfə onu elan eləyəndə Instagram deyə elan eləyəsən. 50 səslərimiz var və bu dəqiqə Mirkamilin son ifası da qalıb ələ, amma ondan öncə 50 xallar veriləcək. Orxan. Hər kəsi bir daha salamlayıram. Mən istərdim səsimi Yaşar inciməsin mənlə qardaşım. Mən Mirkamilə verəcəm bu səsimi. Çünki həqiqətən layiqdir bu 50 səsə. Nəyin ki 50 səsə? 50-lərlə səslərə layiqdir Mirkamil. Çünki onun böyük ürəyi var. Mirkamil, öpürəm səni qardaşım. Sağ ol, qadın alaram. Sağ ol. Valla, Yaşar da mən dəyərli qardaşım. Narahat olma, Kamil. Sən də məndən incinmə, səsimi yaşlıya verir. Elə eləyək elə hərəmiz. Yer dəyişmə elədim də. 8 nəfər sizdə yarısı Yaşara geçsin, yarısı. Mən də əvvəl Axşamınız xeyir, axır ki, mənim səsim gəldi. Mən belə düşünürəm ki, bu layihənin ən sakit iştirakçısı mənəm, sakitcə. Səsimi Mirkamilə verirəm. Çox sağ ol. Ayaz Qasımov. Mən artıq Mirkamil ikinci dəfədə iştirak edir və birinci iştirakında səsimi Mirkamilə vermişdim. Bilirsiniz ki, mən ümumiyyətlə neytral iştirakçılardanam və hər bir kəs kimi, hər bir iştirakçı dostum kimi mən də növbəmi gözləyirəm. Zamanı gələndə mən də o səhnəyə çıxacam və neytrallığımı yenə də qoruyub saxlayaraqdan, yəni bir dəfə qeyd elədiyim kimi, yəni bir dəfə səsimi Mirkamilə verdiyim üçün bu dəfə səsim Yaşar Cəlilovundur. İnciməsin Mirkamil məndən. Mən neytral iştirakçıyam. Mənim üçün çox xoşdur, valla. İri planda Aysələ baxaq. İlk öncə təşəkkür edirəm gözəl ifalar üçün. Həqiqətən də zövq aldıq biz burada. Və mən keçən səfər, yəni biraz hər kəs artıq ikinci səslənmədə eyni söz dedilər. Mən də təkrar edəcəm. Keçən səfərki dueldə mən səsimi Mirkamilə vermişdim. Bu dəfəki dueldə həm də Yaşarı doğrudan da xətrim dünyalar qədər çox istəyirəm. Yaxın dostumuzdur. Səsim sənət. Yaşar Yusuf. Necə elə bil ki, hamı əzbərliyib, elə bil ki, mən demək istədiyim sözü deyirlər. Keçən dəfə Mirkamilə vermişdim. Sən Rusçadan. Yox. Rusçadan. Yaşar da doğrudan da hər ikisi gözəl oxudu. Bu günləri yəni oxumaqda, yəni necə deyim, bölməyək kim yaxşı oxudu, kim belə oxudu. Hər ikisi gözəl, istedadlı qardaşlarımızdır və bütün musiqiçilərimizə təşəkkür edirəm. Alqışlayaq, bəli, alqışlayaq. Mirkamilə, yenə deyəcəm, yenə də güləcəksin. Mirkamilə səs vermişdim, Yaşara da verməmişəm. Onu deməmişəm, demişdim. Yaşar ilk dəfə olduğu üçün biri, inciməzsən məndən, inciməzsən güman edirəm. Yo, yo, elə gözəldir, hər şey gözəldir. Mən elə şeyə görə qəlbimdə heç vaxt elə insan deyiləm. Təşəkkür edirəm, əzizim, təşəkkür edirəm. Yaşara. Yaşar, 300 səs Yaşardadır, 100 Mirkamilə və Elvin telefon xəttindədir. Axşamın xeyri olsun, Elvin.
Akşamınız hayırlı olsun, uğurlu olsun, hayırlı olsun. Salamlayıram orada eləşən herkesi. Çok maraqlı bir duel idi. Düşünürüm ki, Mir Kamil'i tabii ki herkes tanıyır ve herkesin tabii ki herkes tanıyır ama Mir Kamil yani hansı ürəyə malikdir onu herkes çok güzel bilir ve Yaşar da sevilen gənclərimizdən biridir. Bunu ben açıq etiraf edirəm. 50 səsimi Mir Kamil'e vereceğim tabii ki. Mir Kamil. Bəli. Sadəcə olaraq qısa danışacağım. Sadəcə olaraq bir Yunan hatırlatmak istedim ki Tolik, salamlayıram Tolik'i. Değerli ekspertimizi. Tolik bayağı mənim haqqımda və Mir Kamil'in məndən üstün ifa edəcəyi haqda bir fikir söylədi. Fikir söylədi. Amma mən bir şey demək istəyirəm ki, Tolik, sən bilirsən ki, sənin xatırımı mən həqiqətən çox istəyirəm. Bu, inanıram ki, qarşılıqlıdır. Çox istəyirəm. Və 9 milyon yox, 9 milyondan artıq yəni xalqımızın qarşısına indiyə kimi nə fikir demişəmsə, müsahibədə canlı yayında da yəni təqdim eləməmişəm. Və mən həmişə demişəm ki, mənim müsahibəmi Ruslan heç vaxt kəsməyib və nə danışmışam Ruslan həmişə onu verib. Hər şeydə nisbət var. Mir Kamil ilə Yaşar arasında da böyük nisbət var və Mir Kamil musiqi ailəsində dünyaya gəlib, bu da onun böyük bir üstünlüyüdür və Mir Kamilin ürəyi var təbii ki. Bu mənim fikrimdir və mən ifaçıyam. İfaçı olaraq da öz fikrimi söyləyə bilərəm təbii ki. Mən bir subyektiv fikrimi söylədim. Burada qəbahət nə var ki? Mən də bir prodüser kimi 11 ildir stajım var və mənə elə gəlir ki, sən yeni ulduzda yeni ilə addımlarını qoyanda mən özü Tolik adını təsdiq eləmişdim. Və bu da mənim subyektiv fikrimdir ki, sən Yaşar Cəlilovdan çox da üstün oxuyamaq, yəni tembrda da olsun, stil janrda da olsun, üstün müğənni döyürsən. Bu bəlkə mən, kimsə bəlkə qulaq asıb deyəcək ki, yox, bu da mənim subyektiv fikrimdir, bu normaldır. Burada nə var ki, mən sənə burada deməli ki, sən oxuya bilmirsən. Mənə gəlməsəydim ki, sən mən yenə xatırladım. Rəvan Qarayevdən pis oxuyursan, sonda mənə deyirsən mən, ki, yox, estağfurullah, Rəvan, mən deyim ki, görürsən, mən bunu da deyirəm, bunu da deyirəm. Yaşar, yox, Yaşar, Rəvan yaxşı ifaçılarımızdan biridir, bu bir. Bax, Yaşar, mən söyleyeyim ki, mən söyleyeyim ki, bundan da öncə mənim dəyərli müəllimimiz Ayazın və mənim Mir Kamilin dəyərli müəllimi olan Temur Əmrah bağlanmışdı və o təmiz, səlis, aydın öz fikirlərini söylədi və Ayaz orada Ayaz'ı izləyirəm və Ayaz məni tam gözəl başa düşür. Və mən bir çox bir şey söyləmək istəyirəm ki, Tolik, biz səni ekspert kimi bilirik və biz səni orada hər hansısa bir bəstəkar bilmirik. Və çox xahiş edirəm ki, Teymur Əmrahdan onda ola bilər pedagog kimi, amma ondan da üstün Baba Vəzirovlu zəng vurub, öz sözünü Yaşar Cəlilov üçün etdi. Gəl, ayrı seçkinliyi salmayaq burada. Mən sənin fikirlərini... Yox, çox özür istəyirəm. Mən yəni onu mən yarıdan izlədim. Tolik, çox özür istəyirəm. Razı deyirəm. Sən çünki burada özündən üstün bildin Yaşarı, amma mənə elə gəlir ki, heç də belə bir şey deyirsin. Çünki... Mən özümü orada heç kimdən üstün bilmirəm, əstağfurullah. Ümumiyyətlə biz nömrə bir deyirik. Elvin, mənim belə bir sualım olacaq. Müsahibədə demişsən ki, bir nəfər burada məni duelə çağırsa, mən ondan duelə çıxmayacağım. Yəni duelə çıxmayıb, sən məğlub olacaqsan da, yəni məğlubiyyətə razısan. Həmin adamın adını çəkə bilərsən mi? Mən çox üzr istəyirəm, o mənim ürəyimdə qalsın, o gizdən qalsın. Vaxtı gələndə inşallah bilərsiniz inşallah, amma çox istəyirəm ki, bu gizdən qalsın. Təşəkkür edirəm. Və orada eləşən bütün sənətçi dostlarımı da salamlayıram, təşəkkür edirəm hər birinizə. Mən inciməzsiniz, çünki bilirsiniz, bu mənim subyektiv fikrimdir. Mən burada hər kəs üçün, Elvinlə mənim Allah eləməsə, aramızda bir problem yoxdur. Ya da heç mən Yaşarla gündə görüşüb, ya da telefonla danışmam. Bu mənim subyektiv fikrim idi ki, siz bir-birimizi mən ondan üstünəm, mən ondan burada hamıya müəllimlik edir. Mən ona görə etdim. Yoxsa sən mənə incimə Elvin, mən sənin sənətivə, sənin ifa tərzivə bir söz demədim. Mən bəstəkar da olmayacağım, prodüser kimi sözümü demiş prodüseram və bəzi pedagoglardan da çox sözüm keçir bilirsən ki, bu sferada. Çox sağ ol. Beləliklə, hal-hazırda faizlər hazırdır mı? 48% Yaşar Cəlilov, 52% Mir Kamil Kamilovdadır. Bu son deyil, hələ səs vermə davam edir. Həmçinin iştirakçıların verdiyi səslər toplanılır və sonuncu ifa Mir Kamildən gəlir hal-hazırda. Alqışlarını səslənsin. Bugün olan sonuncu ifadır. Onu da vurgulayım. Gecə yaman uzundur. Hələ gecəmiz davam edir. Belə bir gözəl musiqi. We'll be right back.
çekiplik bir yük olur gözümün ışığına. Her kiplik bir yük olur. Gece yaman uzundur. Bazen bir ömürden da bir gece uzun. Eh sen ardan bilesen gece yaman uzundur. Gece yaman. Gece yaman uzundur. Eh sen oradan binesen. Gece yaman uzundur. Gece yaman. Yadınasam o günleri olduğuna yalan ben olmuşam. Hasretini çok çekmişam. Sensiz arkam ben olmuşam. Yadınasam o günleri aşkına yalan ben olmuşam. Hasretini çok çekmişam. Sensiz arkam ben olmuşam. Bilmem ne oldu yine ne sözüm. Gülüşünü, gelişini
geliyor, yollasın olsun. Kimdi o elə? Kimdi o elə? Hə, deməli belə. Vaxt gəldi Darxan iştirakçılarımızdan. Sağ ol. Kimisə adını çıxartmağa. Ümumiyyətlə, mən çox xoşlayıram, təkrarlarda baxıram. Atları çıxardanda Afaq'ı görürəm, bax, bu şarın arxasında Afaq'ı görəndə çox maraqlı görsənir. Ev yoxdur, öyrəşmişim. Və... Yaxşısınız? Raspevka gedir orada. Mən... Burada iki kağızdır. Kimsə sevinir? Biri boşdur. Birində Aysel yazacaqdılar, Nurlan yazdılar. Aa, məndə də Nurlan yazdılar. Mən artıq bilirəm ümumiyyətlə cavab nə cavabdır. Sadəcə olaraq həmin adamdan soruşacağım. Yəni səbəbini soruşacağım. Rəvanla bağlı bir maraqlı bir əhvalat da danışım, haşiyə çıxım. Deməli, bu yaxınlarda bir uşaq evində konsertdə idi. Sağ olsun, Rəvan da orada iştirak elədi. Onu təqdim eləyəndə Qarayevlər ailəsinin bir nümayəndəsi kimi təqdim elədim. Elşad Qarayevin oğlu yaxınlaşıb bir adam məndən soruşdu, Qara Qarayev onların nə idi? Dedim, babası. İlahə! Hətta. Hətta. Yəni, nə olub? Sənin adı da yazıb. Ay, siz bunu sən 100% yazmışsan. Elvin Abdullayev uğurla. Onu sən yaz... Aa, sən yazmışsan. Çünki Elvin adı çıxan kimi bilirik. Ayaz Qasımov. Ayaz Qaqam. Qaqa. Ayaz Qaqa. Yox, Qaqam. Gördüm. Ayaz Qasımov, number one. Elvin Abdullayev. Üç nə? Üç Nurlan, üç Ayaz Qasımov. Və sonuncu şah. Elvin Abdullayev. İki Elvin Abdullayev. Hərəsinə üç iş olsa... Biri artıq olsa artıq... Üç qatarım, bir dən qəfiyi götürüb atarım. Boş. Nurlan Təhmin. Aydın məsələ idi. Nurlan Təhməzli. Nurlan, buyur bura. Mikrofonu da götür zəhmət olmasa. Qeyd edeyim ki, Yaşar Cəlilovla Mir Kamilin duelinə birazdan stop deyəcəyik biz. Nəyə görə sən? Yəni bunu bilirsən sən. Bildiyim qədər özün müraciət eləmişsən ki, sənin adın atılsın. Nəyə görə? Oxumaq istədim ona görə. Oxumaq istədim. Ümumiyyətlə, layihə... İlk gündən başlayandandır mən ifa etmək istəyirdim. Bir neçə dəfə də olub, yəni müraciət etmişəm sənət yoldaşlarıma. Olub ki, yəni çağırılmamışam. Bu, təbii ki, mən də hörmətlə yanaşıram. Yəni, ola bilər ki, hər bir müğənni, hansısa bir müğənni ilə burada ifa etmək istəyər. Təbii ki, normal bir şeydir. Ötən həftə Yaşar səni çağırmadı. Bəlkə bu sən biraz daha çox qızışdırdı. Yox, yox, əsla, əsla. Yaşar... Yox, o, mən hörmət eləyirəm ümumiyyətlə bu fikirlərə. Yəni, Yaşar ürək istəyib, Mir Kamillə ifa edib. Sadəcə bir təklif idi, mən Yaşara dedim ki, Yaşar, əgər fikrində biri yoxdursa, mən yəni hazıram, mən çıxıb gözəl burada ifa edə bilərik, iki qardaş. Kim? Bilirsən ki, Rəvan bu həftədə Miami-də istirahat eləyir. Bəxti gətirir. Mən əslində bayaq Rəvanı mən bilirdim. Mən ondan zarafat elədim əslində bayaq. Mən bilmirdim, Nurlan çıxmış. Oradan Rəvan gələndə mən özüm dedim ki, hətta sənət yoldaşlarıma dedim ki, bir dənə elə-belə zarafat eləyəcəm. Mən bilirdim ki, Rəvan eyni, yəni belə qarşılığı verəcək. Ona görə mən, yəni Rəvan... Rəvan deyəsən, burada hopu var, yəni hər dəfə nəsə bir söhbət olur. Qardaş, qoyun iki həftə istirahat eləyim. Elə, elə, elə. Sən bundan sonra ümumiyyətlə istirahat elə, tün gün. Birinci olacaqsan, sən narahat olma. Mən müsahibəmdə də bildirmişdim ki, ümumiyyətlə, xanım ifaçıları dəvət etməyəcəm. Ola bilərdi ki, xanım ifaçılar çıxıb mənə dəvət edə bilərdilər, amma mən etməyəcəm, yəni bu içimdən gəlmir. Aha. Xanım və bir tək sən qalsan, seçim sənin tərəfindən olsa. O məcburiyyət. Deyəcəksə, mən çağırmıram. Yox, yox, o məcburiyyətdir. Onu daha demədən çağırmayacaq. Tamam, başqa bir şeydir. Bu, hal-hazırda bəy ifaçılarımız olduğuna görə mən
Sən çağırın. Qal, problem yoxdur. Yox, evdə oxuyalım. Deməli, bu Orxan Babazadə, Ayaz Qasımov və ya Elvin Abdullayev olacaq. Yəni, artıq bəllidir. Bəli. Yaşar ötən həftə, Rəvan isə iki həftə öncə duelda olduğu üçün toxunulmazdılar. Əslində bir şey qeyd edim. Yəni, mən doğrudan da bu dəqiqə, yəni çox çətin vəziyyətdir. Aysel, bax sənə necə baxır. Elvinə deyim, mən bir söz deyim. Yəni, mən düzgün mü oxudum sənin gözlərindən, Aysel? Elvin də çağırsa, Aysel Nurlana Padiyaşqı duracaq. Çünki o biraz... Tolik, bir dənə dinən ki, qruplaşmadı. Yox, qruplaşma deyirsiniz. Qruplaşma, yox, inanmıram. Bu Aysel ilə mən qruplaşmadayam. Bir söz deyim, ümumiyyətlə, yəni, istədiyim, yəni, həmkarımı çağıra bilərəm burada, bilirəm də, yəni, kimlər. Amma müəyyən səbəblər var ki, mən o ifaçını çağıra bilmirəm. Çağıra bilmirəm, amma... Amma və lakin... İstərdim ki, Elvin Abdullayevi çağırım. Aysel! Birgə ifadə. Bu, heç kimi fikrimdir, bu mənim şəxsi fikrimdir. Xeyr, xeyr. Elvin Abdullayev. Mən əslində, Cavid, başqa bir ifaçı çağıracaqdım. Müəyyən səbəblərə görə mən çağırmadım. Çox hörmət etdiyim bir ifaçı. Ayaz Qasımovu çağıracaqdım. Bir səbəblər var deyə çağırmadım. Elvin Abdullayev. Müsir, təsələ, Karol nə nömrdir, Ayaz. O nədir? Yox, Ayaz. Bu da sənət sənəti olan hörmətləndir. Deməli, Elvinin qəbul edib etməyəcəyini telefon bağlantısı ilə biz gələ müəlləşdirək. Çünki Elvin burada hal-hazırda yoxdur. Ola bilər, ola bilər. Bəyək Elvin dediyi adam sən də ola bilərsən. Yəni, dueli qəbul etmədə bilər. Yox, mən Elvindən xahiş edirəm. Yəni, elə şey eləməsin. Əzin ifa edək də burada, valla, nə var ki burada? İfa edəcəyi, tamaşaçılar bizi izləyir. Gözəl ifamızı edəcəyi. Udan udacaq, ucudan ucudacaq çıxıb. Mən hətta yəni Elvin ürək istəyirsə gəlsin ifa edək. Mən uçsam da mən gedərəm Elvin üçün. Problem deyil. Sən buyur əyləş, Elvini mikrofonu götür. Elvinlə telefon bağlantısı yaratmağa çalışırıq biz hal-hazırda və SMS-lər toplanmaqdadır. Və stop deyək artıq. Stop deyək, SMS-lər toplansın. Elvin. Bəli. Nurlan səni duelə dəvət edir. Bəli, xəbərim var. Nurlan, məndən ifa eləmək istəyirsə, bir dənə Nurlanımız var. Nurlanın xətrinə dəyməyəcəm ki, əlbəttə ki, böyük məmnuniyyətlə ifa eləyərəm Nurlanla. Nurlana təşəkkür edirəm mənim seçdiyinə görə əslində. Mənim üçün də çox yaxşı oldu. Təşəkkür edirəm. Növbəti həftənin dueli artıq məlumdur. Bu Nurlan və Elvin olacaq. Bu həftənin duelin iştirakçıları isə yaxınlaşsınlar. Xahiş edirəm. Mən qeyd edeyim ki, hər ikisi doğrudan da mənə çox yaxın olan insanlardır. Baxmayaraq ki, Mir Kamillə anlaşılmazlıq baş vermişdi. Onlar hamısı oldu keçdi. Tamaşaçılar bilsin ki, mənə bu yarışmaya ilk Cavid dəvət edib. Təşəkkür edirəm. Mən də sənə təşəkkürüm bildirəm. Dəvət edib yarışmaya. Amma 200-dən biri gedəcək. Biz gedirik Elçin Hüseynovun yanına, buradan salamlayırıq. Elçin də salamlayırıq və axşam elə buradan hamımız çıxıb gediriyor. Deməli belə... Qanım qaralsa, mən gedməyəcəm. Sən qalmaq istəyirsən. Sən olsa gedəcəksən. Yox, artıq Fərid gedir. SMS-lər toplandı mı? Və beləliklə... Yəni, hal-hazırda kimin adının çəkilməyindən asılı olmayaraq səs vermədi. Yenə də qeyd edirəm ki, səsləri yoxlama hər bir iştirakçının hüququ var. Səslər yoxlanıla bilər. Daha sonra internet portallarında yazılan bu
məsələlər var ki, ay nə bilim, haqsızlıq oldu. Vaxtında səs verin, bəyəndiniz iştirakçıya dəstək olun ki, sonra girib orada elə şeylər yazmayasınız. Və növbəti həftə sizinlə bərabər olacaq iştirakçı Rəvan onun yerini təmizləyir ki, nə vaxtsa onunla bu səhnəyə çıxsın. Yaşar Cəlilov 51% səslə bu həftənin qalibidir. Bu ilin ilk qalibini artıq bir də elan etdi. Növbəti həftə bizimlə bərabər olun. Müdürlük bu qədər.